Ağılıb ki, hamıya deyirəm gəl. Bayağı da biri yazdı, mən gəl, gəl, gəl. Yer yoxdur, amma gəl də. Qoy gəlsinlər, sonra şey eləyər. Burada otururam. Sizin yeriniz daralır, mən burada, gəl bura oturmayacağına görə. Bu veriliş, başlıqda yazmışam, nə olsa görmüşsünüz. 8 mart özəl verilişidir. Niyə? Sabir, 8 mart nədir? Nədir? Ad günündür. Bu verilişi Sabirin ad günü özəl olaraq çəkir. O vaxt məktəbdə sinifdən bir qızlar əgəyinə çıxdı, bir də Sabir. Qəşəyə bəyəndim bu. Mən deyirəm, nəsə çatışmır, saymanı. Enerjisin istəmək üçün pesin üstünə qoymayanda nə bilim də. 8 mart sənin ad günüdür. Bu verilişi Ervin ad günü özəl çəkirik. Qoy başdan deyim. Sabirin ad günü özəl. Mən dedim, Ervin dedin. Sən ad günün şey mayında da. Sən ad gününde ne diye biz? Bir yerde saat 4'dü biz şey gedirik. Diyarbakır yoluna halay gedirik. En çok orada eline fidan idi. Alıp eline kabağının beşine delini böyle. Bunlar bak gizdi. Bir de Sabir. Orada danıştığım anılara göre. Başıma gelenlere. Bu verişte danışmışam. Bir, iki, üçüncü verişte danıştığım şeyleri Sabir evvelden bilirdi. Burada teze konaklar gelecek. Onlar izleyecek. Gelecek. Bir de onların blogger padrugaları paylaşacak. 8 Mart özel diye kadın blogger çağırırıq. Onu gördüm ki yani ne diyordum. Ha onu da izleyicilere gelecek. Ben tanımlılar 100%. O kadar bazen diyeyim. Salam benim adım Terlandı. Burada 994 TV'di. Burada ben veriş yaparım. Verişimiz biraz söğüşlüdü. Ama üstünde bif koyduk. Bif koyduğumuz üstünde. Sizin de aldığımız üstünde. Söğüşü eşitmişse teknik olarak burada verilişte söyüş yoktu. Ondan narahat olanlar da varsa da niye var? Şimdi devam edebiliriz verilişe. 8 Mart özel olduğu için dedim ki bugün kızlar çok gelecek. Son anda oğlanlar artmaya başladı. Arkada hele ki Joseph'in neyi diyeyim? Joseph'in hem şimdi gagaş olur ya. Sakallı, uzun boy, uzun saç. Kenan, o ve Ar. Yeni izleyicilerimiz var. Bu hele göz açılmıyor. Birazdan yetişecek biraz. Bir de onun halası kızı padrugası var. Wi-Fi'nin kodunu dedim yazdınız. Adenin update'ler ya bunlar iyi. Evdeki Wi-Fi bunlarda şeydi. 0.5 megabit sattı. Hiç o da yoktu, 2 MB. Sabir, siz tarafta internet pisti. Siz tarafta sizin evde, ha? 90 MB. Yok, onlara gelen de cennete gelin. Cennete gelin biri. Mağaradan çıkır hele bir. 2 MB var, ha? 90 megabit arası. Dünən bura dedim, bir nəfər gələ bilmədi, nə motosiklet çəki ilə gətirdi, bilməm nə oldu. Qıza zarafat sən dedim ki, bəs sən mağarada qalırsan, sən nətər yəni naviqator işləmir sən falan filan. Sonra öyrəndim ki, Yanardağın yanında qalırmış, həqiqətən mağaradan gəlinmiş. Bugünkü mövzumuz nədir? 8 mart. 8 mart qadınlar günü və Sabirin ad günü. Bugün Sabirin ad gününə danışmayacaq. 8 martda verdiyimiz, aldığımız deyə bilərəm sənin üçün. Çünki ad günü 8 martda aldığın ən maraqlı hədiyyə. Sən mənim ad günümdə aldığım ən maraqlı hədiyyə tuta bilərsənsə tut, əldən ələ ver baxsınlar. Hele onu tut diye promoyu. Değil. Onu özüm almışam. O Samsun özüm almışam. Bir tane sel diyedi. Yok onu da Türkiye'den almışam. Ha o. Onu verirler. Aşağının üstünde gezdirin. Neyin üstünde gezdirin ben? Maşın asarın üstünde gezdirin. Yani yeni olsan... gelemedi. Üstünde böyle bir şey gezdirin. Arka cebine koysan geçti. Koymuram da sumkaya koyarım ayrıca. Sabir görmüştün sonu. Sen ben son ad günü görmüştüm. Bu çekiliş günü bunun ad günüydü. Bunu alta koydu. Görüp korkmadım. Yani sen ad günü görmüştün. Ne zaman ad günü bunu gördüm. Sonra da çıkışa gitmiştin değil mi? Geldim ben salon verdim. Bir tane beğenmedim diyene ki. Kasiyetini sevmediğim bir tane kız var. Kopya bas saç sen ama biraz daha o kızılıdır hani saçı. Ben şimdi arıqdı biraz da böyle balaza boydu diye. Size tam oldu böyle gıcık tipim biriydi de. Mazgidi kangre. Öyle bildim olsan gel salon verir dedim ayda bunu. Sonra gördüm ki bu orası soru koydum. Ha yok ha buymuş böyle. Seninle bağlı bir anım yoktu. Ha denen ne deyirdin? Ona da mesela mədə son olur. Çıxartdığı şey oldu. Nəticə bu oldu. Tanımamışam bəli. Tanımayıb sən ad günü. Sənin ad günündəki sən bu günə kimi həyatındakı ən yaxşı hədiyyə ad günü mən vermişəm. O bəlli. Həyatı dəyişdi adamın. Uşaqlar hamı 8 martda müəllimlərə hədiyyə zad gətirirdi. Mən də evdən belə xəbərsiz götürdüm. Kalqot qazot koydum şeyin içinə. Sonra gəldim ki uşaqlar təzə. Bilmirəm yani paketdə idi. Ha təzədir onda ha. Gördüm uşaqlar hamısı hədiyyə zad. 2 deyir Ervin. Sən nəyisə anlamırsan. 2 verilişdi. Sən nəyisə anlamırsan. Bilmirəm. Narkozum əvəkdir. Yatıram mən yavaşıq. Sən gözün daha sıxdı amma bundan apa. Biz 14 fevral verilişdə çəkəcəkdik. Amma biz onu... Nə? Niyə çəkmədiniz? Hay danışıram da elə onu deyirəm də bir dayan da. Bu nə səbirsiz adamsan. Unutduq. Unutduq. 14 fevral mən yox idim. Yo 14 fevral günü seçməyəcək deyə. 14 fevral öz o Ervin da sən də belə eləyəsənsə da nə edim? Sən nə edir? Tutdu belə qapağın belə yoxlayıcı gəlir gəlmir. Onu sponsor olaraq alanda hamımız da burada açdıracam görərsiniz. 14 fevral verilişi çəkəcəkdik biz. Unutduq. 14 fevral şeyi yayınladıq ona görə. Nicat. Nicatdan fake hesablar söhbətini. Bizə o vaxtı 23 nə idi? Fevral idi. O 23 fevralda qızlar bizə hədiyyələr alırdı, biz 8 martda hədiyyələr alırdıq. Mənə xəncər falan olan qız olmuşdu. Hədiyyə söhbətində də məsələn mən... Kameranı ver bura, oranı çəkim görüm nə danışırsan. Verilişi sən danışan. Sən 8 martda heç vaxt hədiyyə almamısan? Bir də şey var ya, bizim vaxtımızda deyim burada yani, hamı 2000'li də alır, bir dənə qoca mənəm yenə. Sən 2001 sən? 2? Ha. Sən?
Tamam, bak sen bunlar hamısı 2000'di. Yok sen de 2000'sin. Ahırcı değişti çünkü burada en gozamalıydım. Full 2000 idi. Öyle bilmem şey Euro 2 şey formatı var. Ancak 2000'li bırakırdık bura. 2002 yok idi. O ne? Lada ne oğlum? Bak maşından baş çıkan bir de var imiş. Facelift geldi ahırcı. 2002'lerde geldi. Bu facelift diyor ama anlamadım. Bu başka bir şey. Fəxrə sözü izleyenler başa düşer. Ha ne idi? Ha hediye almamışsınız bugüne kimi? Əvvəllər məktəblərdə daha çox o yayığın idi bizim vaxtımızda, ona görə indi. Mən də hədiyyə, məsələn, mən hədiyyə olaraq mənim məsələn bir dinə nəyə ehtiyacım var? Mən sənə nəyə ehtiyacım ola bilər də? Bir dinə nə hədiyyə alım sənə? Nə bilmirəm. Yəni mənə acı biri gəldi bir şokolad belə alsa və mən şokolad sevdiyim üçün mənim üçün bomba bir şeydir. Ən azından məni düşünüb alıb. Məni düşüb bur lokalan da var. O da amma bir yaratıcı bir şeydir də o da. Hədiyyə verən işə alıcının oturursun. Yox, onun yanımızda bir arkadaşımız vardı. Ona verdik ki bir yerdən başladı. Onu o gün ağzına soxdu. Nədir belə bir şey olmuşdu. Ama bu bayağı çok iller önce olub yani. Çünkü bu olanda ben yine hamızdan böyüydüm. O kadar köhnə söhbət. Daha çok qoca olduğumu belli edirəm, belə olandı. Sənin sizlə bir 8 Mart'la əlaqən yoxdur. 8 Mart ad günün falandı sənin ha. Emin hara gedir? Emin adımlarla gedir deyəsən, hara gedir? Bunda da jeton paraşütlə düşür. Bir dənə də zarafatı yerində tutun. Bir fidan gəlsin də nə olar? O deyən kimi anlayır. 8 Mart'ı təbrik edəcəm də. 8 Mart'a heç bu. Verilişi bir de bir şey var. Bugün 7 Mart'da siz izleyirsiniz eğer bunu. Bugün 7 Mart'da, 7 Mart'da yayınlayırız veriliş. Kadınlar günü diye bugün kadınlar hakkında danışır. Biraz da kişiler hakkında danışacak. O hey, ben bu kadar ağıram bu niye düşmür aşağı? Bozduk. Dünen yığıb ki sana. Sen 6-3'ünden ne? Namaza durğudur. Sen 6-3'ünden sen niye uyandın? Bizde bir tane rapper var idi. Bizde bir tane rapper var. O ne hatta? Hepsi bir olayımda attı. Ne? Rapper verdi bizde. Bir defa bir de mahnı akorlarını açmışız kompüterde. Bak belli. Laminora bakır belli. Bu diyor p*** burada. O kadar yoktu ama rapper de yani milyon izlenen trackler var ama. Laminora bakıp diyor bu niye yazılıp burada. Sen sasın bu. Yes. Kızıldı axı. Ne vakit ettin sen onun yanına? Ben siz hardan belə seçtiniz? Niye? Kadınlar. Kadınlar kızlarla mı? Kızlar hemiş. Başka şey dur. Türkçede söhbət değişir başka yere. Niye kızlar toplaşıp böyle hamısı bir yeme yemeye bir yedi ama sonra fitness'e tek yediler. Çevresindekileri çok eldi öz sonra fitness'e ağırlamak olsun yani. Ya senden gelme söhbət. Niye ümmi kadınlar üzerinden gelir? İstisnalar hemşi olur. Fitness'e gittiği yer tekçe kadınlar için yoksa karışık. Bu cevap vereceğini gözlüyordum. Allah ben bu cevabı gözlüyordum. Biraz aydınlanın hazır kızlar bunu izahleyeceği için. İkisi için dedi. Denen de ben bildim. Üce sen ne diyeceği bir. Tamam bildim. Bunlar bilmedim. Bu bildi bu. Yani yemek yemeye gelene sürekli yanında adam lazım. Ve yedirirsen de. Ama yok tek diyen de tek de değil de böyle bir sabır adam yedirler. Öyle bir şey var. Ya sen kim oldun olsa bilmiyorum görmüyorlar. İstoryası yok şeyi var o. Hayata bakış bıçağı var. Yani deysen ki karışık kız oğlan olan yerlere oğlan tapmak edirler. Denen de da. Hamısı yok da yani bakır mısın? Al bak bir dürüst dobra bir insan. He. Kızlar olan yere giden de kız tapmak edirler. Ha. Şu da her an öz orientasyonu var. Ne diyebilir ya biz onlara? Düzdü yani. Fitness'a kızlar geldiler padrugaların köşeltmeye. Özler de sonra tak yediler fitness'a ki hem arıqlasınlar hem de başka türde efor sarf etsinler. Ama kızların arasında öyle bir pakallık şey hissi de vardı. Ben misin köşeldim? Oğlanlar hiç bak kaka şeyde kaç ye. Şeyde bir de çabap basa. Sen köşelme arı kalın diye bir şey yoktu yani. Yoktu öyle bize ben. Bizde mesela belen yani sahabeler. İller de değil ki gede gede yazdalı da atırma jorazalı şey. İller de öyle değil. Yani. Ortada bir şey yoksa. Ne de bir yere ameliyata girmezdim. Sen ben yan dön. Yo sen onun düz burnun var sana. Ameliyat imiş de ben de derim. Mesela ahır baktarda hemen. Ama bunun kim olun görsünüz. Ben söhbet açır danışır. Sen bir şat da verin ben özbek alasan. Asistanım gidinden sonra hamur gelenden her şeyini ben veririm ki. Ora karışmasın ortalık birbirine. Ya kızların arasında bir pakalık hissi var. Kabul edersen bunu. Olabilir. Biraz padrugan kim oldu? Yok hala kızı. Ha, halan kızı kim oldu? Var da. Özü de yakın eledi diye özü şey demezsin. Ben hissedememişim. O da hissedememişsin. Biri kırağdan değil. Bende var. Kırağdan değil. O yanında oturup. Kırağdan künüzden böyle tam böyle. Kıraydan. Ama mesela bende akıllarda pakalık yarandı. Sabrettin içine giriyor kızlar bir yeri bir kalifiye. Dur bize gelebiliyordu. Eve gittiği moralıydı. Maraklıymış yani söhbet etsen kabinden kabine. Ha o cür, o cür ha tamam ben başka bir başa düştüm ya. Allah'ım başka bir başa düştüm. Birbirimizi hiç tutursuz böyle. Yok yok kabinden kabine söhbet edeyim. Ha bizde bir de uşak var idi. O vakit unuttum adını. Adını bilmirdim olmuşsun unutmamışım. 2013'te falan bir tane kakaş şey vardı. Üstünde tuvalet vardı vakti Nergiz Mall'da. Şimdi pullu doğru. Oraya gidipler kakaş oturup. Ha? Gidipler telefonla açıp neyse oyun oynayıp bir şey deyip yanından dostu çıkıp yukarıdan çekip bunu koyup Facebook'a. Özde Fenerbahçe formasıyla olup da. Sonra bizim o vakti bir de oraya yeraltı diye bir meşamız var ya siz tanımazsınız oralar. Siz gelenden sonra buralar yok idi. İndiki şey
Bu full flora da. Bir flora 6.45 başka yer tanımaz. Girmir böyle tüpürür kesir. Hakkı ölemiyor. <ya. gülüyor> Sıfatı turşu diyor o da yakın. Doğaydı ama ne diyeyim o anda. Bezliyor oradan ha. Neydi? Oturmuşum mekanda hemen gagaş geldi. Dostu baba Fenerbahçe formasını giyip tuvalette otur böyle oynanıyor. Ben üstü açık tuvaletten almışsın deyir böyle işirem sen neler deyir öyle durabilirsen orada falan. Bayağı uşak başladı şeyle mesela durur o otur böyle uşak durur diyor. Şey, bak dönem Face'de var diye. Tuvalette oturan gagaş, oyun oynayan gagaş falan. O budu baba o. Görünen gagaş budu baba. İki de giden bir. Gagaş ayağa durdu kızlar böyle tak. Bakırdı falan da ya. Kızların onu ç**a ben sana dedi. Uyda hansı açımı düzelttirim sen merdi deme falan. Öyle bir şey vardı. Tuvaletten hara geldi ya. Getirdiği de söhbetin akırını. 8 Mart diye buraya abi sen şey, minnak kimi görünen kızlar gelip şey, izleyecek ki buraya kadın blogger gelip ona göre biz hardan hara geldik. Ona göre bana öyle geldi ki kadının en büyük düşmanı kadındı. Net bilirim de. Gözleri falan hemşe böyle bakırlar falan. Ağıllıktı. Ya, ağıllı var sinsiliği var da mesela. Sen sinsi kadın mesela tanıyırsan. O kadar tanıyor. Yok, böyle ortak tanışlarımız da var. Adım mı diyeyim ki? Ne diyebilir? Ha, ona göre neydi? Biz bir şey danıştık, onu kesti. Yani kadınlar sinsidi. Oğlanlar mesela kızlara yalan danışabilmiyor. Danışır ya, yalan kızın ona inandığını düşünür. Ama bazı mesela kızlarda var ki bir yalan danışır, bir yalan danışır, bir story danışır ki falan kes ölür benim için ne bileyim lan. Karıştırmayak sohbeti, sen linç yedin. Neye geldim ya sohbete? Ne diyeyim? Ha, yalan danışma. Oğlanlar mesela durup kadınlara yalan danışanda, kadınlar inanırmış gibi davranır. O böyle göğde tutur o sen böyle es vermeyinden tutur da. Bir şey soruşur cevap verirsen böyle. Veya da kabağızdan hazırlamış cevabı olur bok gibi. Ama bazı Azerbaycan'da bazı kızların da elədir ki yalan danışırlar. Ama başa düşürsen ki bu yalandır da. Ama şey inanmak bize olana böyle inanmak istedik. O yalana inanmamak sərf eləmir bize. Yani inanmalıyız. İnanmasak ispat da eləyəməliyik. Bize oğlanlara böyle bir şey var. Oğlanlar fiziki mesela kız eğer bir seviyesi varsa aldatırsa oğlanlar konkret bir şey olmalıdır. Oğlanla bir yeri görməlidir onu. Yatağda basmalıdır demirəm. Bir şekilde bir yalanı görməlidir. Fiziki ona bir şey olmalıdır. Ama mesela bir gagaş ötüb şekil atsın ki bak sevgilim falan yeri bunlandı. Bunu böyle kız elə fırradar ki. Oğlan deyər ki mən WhatsApp düşməniyəm ki mənə şekil atıblar. Elə bir şey. Elə deyərdi axırı kızlar elə deyə elə fırradar ki yo mən düşmənəm başa düşürdü. WhatsApp'a düşmənəm ki mənə WhatsApp'da şekil atıblar. Sən məni görmürsən hə? Görürəm. Yo nə mənim sən gözünün içinə baxaraq danışıram hal-hazırda. Böyle durub baxırdı. Sənə aid bir şey deyil söhbət. Ama sen biz bir şey yalan danışırıq. Qadınlar böyle o yalan göydə tutur. Mesela qabaqdan ya da ona istihbarat gəlir ki sən harda nə bok yemisən. Ama bazı kadınlar da oturup böyle adama yalan danışır ki. Biz inanmağa mecburuz, o da var. Ama bazen de yani gelip böyle yalan danışır ki. Yani 5 yaşında uşağı da desen inanmaz da o dediğine. Benimse mesela Azerbaycan'da bir yalan danışmak birine s**tlenme söhbeti varsa. Azerbaycan'da 3 tane böyle s**tlenme adam varsa. Onu 3 de menem. Ona kadar mene de yok da mesela. Ama böyle inanmak istedim. İnanmış kimi davrandığım insanlar sonra bir şey danışır. Ama artık de bura kim geldim de mene de yok da. Gelip yani köhne edmersen de. Ona göre kızlar yalan danışırsa en azından bir şey var. Mesela biri gelip bana yalan danıştığını anlayıram ya. Ama o altın dolduran da o yalanın. İnanmağım için bir şeyler veren de veri veren de ki bu böyle bu var bu var bu var. İnanın da altın doldursun da yalanında. Altın doldurduğu için de böyle atmadığı için yalanı. Ben diyorum ki kaşan yalan danış. Ki yalan danışan insanları hayatımda saklayıram. Niye? Çünkü onlar biraz altın doldurup yalan danışırlar. Ama özüm mesafem de koyarım. Değil ki bana zarar gelmesin o yalan. O yalanları böyle oturup görüşürem ben. Bile bile görüşürem ondan. Oturup o yalanları dinlerim. Ama şey var. Anlat sen seversin yalanı. Neyse danıştığı yalanına inanılır. O şey de patoloji yalancılıktı. Öyle de tanışımız var bizim senden. Brian de kesesi bundan sonra da başa düşersin. Namık Kemal'in yakışı bir sözü var deyir. At yalanı inananı. O patoloji dediğin şey, hakkı yani bayağı bir senaryo yazdılar. Ama otur versen ne mi? Gidip böyle Elkanaz'da film yazarlardı. Onlar yani maksimum. Otur onu yazdı. Yani niye gel bize niye yalan danışırsan? Bütün argümentleri verirler. Nizat'ın köyüne sevgisi diyorum. Sayram böyle. İzleyicisi var. Bazısı var. yalan danışın. Biraz altı dolu yalan danışın. Yani inanabilir. Ya, inanmıyor. İnan o yalana. Mesela kişi niye yalan danışabilir? Yalancı dedi ki. Çünkü yalan danışabilir. Oğlan özü inanmır. İnanacağımıza inanır. Oğlan güneşin böyle üstüne açtığı zaman maraqlı bir ama kadın yalanı. Ne olur? Kişi yalan da olsa olar. Usta. Ölmüşük biz. Ya ondan da bildiğimiz de üstüne astığın yerine götürüp neyin şu kafa atsası deriz sanki. Necə öğrendin? Ne bok yedi de onu ver. Demer mi? Gidip üzüne vurdun. Rus gidip kıraqda dedi ki yalan mıydı? Ben bunu bilirdim. Ama gidip üzüne vurdum. Belki de hadise deyin hemen. Yoktu. Şimdi Murat Boz var. Hadi sen neyin bipleyeceğim? Telif atmayacak bir şey demeyeceğim. Aydan, Saydın, Nabar, halası kızı Padrugası, Gülnur, Tabir, Ervin. Sen kimiydin? Kenan, ha. Ben yerime sen danıştın onunla. Bana yaz. Bana en çok kız dostlarının elediği şeydi. Özellikle Türkiye'de olanlar. Gecenin birinde falan zeng eliyorlar. Birin gecenin biri. Ve sen gecenin biriydi. Çok böyle elagam olmayan bir insan. Sizin de yakın başımıza gelip dostlarınızdan. Sen de eliyse onu. Seher artık seher azanla işten ki mey yığırsan. Ben geçerli sebeplerim var da. Ben kayboldum.
Samsun'da olana gəlib İstanbul'a mənə deyir ki, mən elə bir yerdə qalacağam ki, məsələn İstanbul'da sən olmasan. Mənə deyir ki, elə bir yerdə qalacağam ki, həm İstanbul havalanına yaxındır. İstanbul havalanına heç ara yaxın deyil bu arada. Qalata'da görünür. Bak, görünür. Görünürdü. Bura ucu hə belə. Və Qalata görünür. Gəldi harda qalsa yaxşıdır? Fatih'de. Fatih'in harasındansa Qalata görünür. Ona qatılıram. Amma yəni İstanbul havalanı heç ara yaxın deyil. Heç bir havalanı yaxın deyil yəni. 42 km. Sərin altında məni yığıb ki, Covid vaxtıdır. Uçuşlar falan heç bir şey yoxdur. Bir dənə bunu var uçuşu. Nədir? General tanışı var. General tanışım yoxdur, generalın qızı yəni. Atası Maxedi. Charter ayarlayıb buna business class durub gələcəkdi. Business class gələcək. Hə, business class gələcək birinci. Amma taksiyə pul vermək istəmir. Deyir, bu avtobus nə var? O qədər krisadır da, başa düşürsən. Business class gələcək, mənə yazıb ki, bəs şeydir də. Bu havalimanı avtobusları saat neçədən başlayıb getməyə. Verənmədin, 140 TL orada. Axır getdi amma. Gördü ki, çarəsiz. Taksinin biri soxub buna ki, yox, o ləğv olub. Avtobus nədir? Avtobus yoxdur İstanbulda. Bu da yiyib. Nə tər? Avtobus yoxdur artıq. Hamı maşına minir. Hə, onda getdim. Minib taksiyə getdim. Yeb 3500 kameranı da 6200 alıb. Sən kameranın eynisini yeb 6200 alıb. Teleskop lens verməyiblər sən ağ rəngdə böyük. Hə. Prosto öz lensidir. Prosto desən 2001-i, 2019-u, 2021-i nəsə belə bir şey var. Yani. Lens. Ermin var ha. İçindən gülür də bu dəqiqə. 7-4-dür yoxsa 3? Bilmirəm. Ən təzəsi də. Ayda 3-dür amma. 4 deyil. 3-dür. Bilmirəm nədir amma dedilər ən təzəsi budur. Tort almağa gitsen dilin ne vaxtın orada? Dili bugün səhər bişir. Bu en təzə maldır. Eskana gələn en təzə maldır. Yani o zavoddan çıxan şey değil. Elə bir şey yok. O dünən var diye mağaradan dünən çıxan yanardağın yanında kalan. O eynidir. Sizin ev yaxın da bura? Ya samaldadır da. Hə də şey gid evə beynivi götürcəm. Amma o saat 6-da o takside sənə yak. Şey buldum. Keriz buldum ha deyəcəm. Havalimanı avtobus gelmiyor, ancak samolyot gelir. Öyle deyip de inanıp da. Burada. İstanbul deliyip bunu. Ha. Ve düşünmeyip ki Uber, bir tane programı Uber yükleyeyim, Uber'le taksi var. Ha, bu bileti browserdan girip alıp bilet programından almır. Maili yoktu. Mənə almıram, mənə alırlar. Mənə atam generaldı, mənə her şeyi elətdirirlər. Ha. Mənə gecə biri de zəng gəlir böyle. Baxıram yani, o yığan insanda nömrəm niye var bilmirəm. Yani, haradansa düşüb de nömrəm ona. Gecə biri de mənə zəng gəlir. Açmıram. Çünkü yani ne boxuzda gecənin birinde. Bir de bu Bakıda yaşayır. Mən İstanbul'da hemen mərhələdim. Gecə biri mənə yığır. Açmıram. 5 dəqiqə keçir üstündən internet söndürürəm, girirəm. Baxıram ki, məsələn, birinə mesaj yazarsan, acil bir şey ola. Cavab yazmaz. Görərsən cavab yoxdur, tez zəng eləməli olarsan da məcbur. Baxıram ki, zəngdən əvvəl heç bir mesaj yox. Və ən son mesaj da 8 ay qabaqdır. Görürəm zəngdən sonra da mesaj yoxdur. Birinə mesaj yazarsan, cavab verməz. Zəng eləyərsən, cavab verməz. Yazarsan ki, sən zəng elədim, sənə yazdım, cavab vermədin. Mənə ən qısa zamanda cavab ver. O da yoxdur. Açıram belə sual atıram. 2 quş gələn kimi zəng. Yenə zəng. Görürsən ki, yazmışam da, yaz. Danışa bilmirəm hal-hazırda, zəhmət olmasa yaz da. Sən bu Türkiyə nömrən var, onu ver, mən Türkiyədə bir dənə saytdan zakaz verdim, registrasiyasının Türkiyə nömrəsi lazımdır. Sən nömrə bir kod gələcək, onu mənə şey eləyə bilərsən. Ay, gecə bir deyə, gecə bir deyə. Tamam, mən biraz gecə yatan adamam, gecə oyaq da ola bilərəm, montaj edirəm, bilməm, edirəm. Sən gecə bir deyə, nə bilmək, yəni, mən ümumiyyətlə zəng gələndə, mən qanım qaralır, kimsə mənə zəng... Mənə mesaj yazın, yəni mənə zəng eləməyin. Hətta yəni gecənin birində onlayn zakaz verəcəksiniz deyə 8 ay sonra durub mənə zəng eləyib deməyin ki, sağ ol da, Allah razı olsun. 8 ay sonra adam bunu axtarmazlar da. Bu qadınlar günü olduğundan zahir, ən belə gördüyümüz ki, bir qadın gördüm, belə bir işdə işləyirdi məsəl üçün də. Dediyiniz qəribə bir nə var ağlınızda? Şey, qadın gördüm, bloggerdim. Nə elə bir şey deyir. Ölkədə hər üç qadından biri. Mən çıxmıyım qalma, bu bir ara yaygındır. Sizin günahı ola bilər, mən belə əsəbiydim. Maşında, bagajda bir sürü şey var. Onları 4-cü mərtəbəyə qaldırıram. Bir dəfə, iki dəfə falan qaldırıram, daha nəfəs-nəfəsəyəm. Tam belə nəyisə götürmək, bir şey buradan tutun, buradan tutun deyə bir fikirləşən moment. Arxamdan belə bir səs gəldi. Belə. Baya səs gəldi, bax, bilinci səs var belə. Axır dəfə hansı səhvət markasını istifadə mən dondum, belə dondum. Heç kəs yoxdur. Dedim, bu, ətrafa baxın, uzaqda da adamlar. Axır dəfə hansı səhvət. Uy da, deyirəm, nəsə olub da belə. Sonra baxdım ki, bu həqiqətən yəni bu boyda bir qız var imiş aşağıda belə. Va bir səs qız gəlib dibimə kimi belə bir bıçaqlayacaq da. Tam belə buramdadır da belə. Belə qaldım ki, Nol xanım, tutub məni maşının arxasında qaba istidi yay aydı, üzümdən tər tökülür. Qabağımda bir yeşə bir şey var, onu götürməliyim. Qız burada belə buyurun belə tutub məni qızı dibimə kimi gəlib və salam yox da bildiyin şey budur. Axır dəfə hansı Seventh markasından istifadə eləmisiniz? Anketördü qız. Amma yəni hamımızdan soruşuram. Axır dəfə hansı Seventh markasından istifadə eləmisiniz? Seventh markası bilən var aramızda. Yəni Seventh deyib almırsınız. O rayon deyə Ağdaş. Hə, nədir? O da şey Şipaflovkadır. Bir də blogger var elə bir dənə. Sən tanıyarsın.
Samimiyet yok sana burada. Şey yazdı, generale mi yazdı? Bundan özün Semet markası varmış. Atasına yazıp ki, papa bizim markanın adı neydi? Burada soruşurlar. Yakın olsun ya. Olsun ise buyur, tamam bilebilirsin. Ha, kızı dinlemem. Ben ne bileyim, mal görmüyorsun buradan ben bir şey taşıyorum başına. Gelip ben dibime girip diye Semet. Ne bileyim ben neydi o? Semet markası. Bir de akırda ne yerde remont elediğim yadıma geldi. Geldi Semet markası. Yaxşı, hansı, bax, blogger sən, kişisel gelişim, markaların şeyini, influencerların bilmem neyine kimi bilen adamsandır. İnşallah elə səndir yani. Hansı marka niye camat işçisinin birini düşürsün, maşının dalından bir şey götürür adama yapışsın ki, hansı marka, onun şeyin statistikasını ne tuturlar onlar? Abi yola vermir yani, kız bildiğin 10 tane kız gönderirler, maşının arkasında killer kimi yap, durun dilimde. Cevap ver, tezor vuracağım yoksa, denen görürüm, akırca hansı sement markasını işledim sen. Hem enerji içkisi falan olsa mesela Ervin hem şey enerjinin içkisi içir. Anlıyorum. Sement markası ne? Gelip yapışıp ki sement markası dava et denen. 5 popüler cevap mı? Ne aktarırız anla yani de. Sakın bağızları yapmış. Ben sınadım. Biz onu sementle. Ben sınadım. Sen de sına. Bu vardı onda hemşe. Biz onu sementten tikirsiz. 8 Mart'tan biz kadın erkek ilişkisinden danışıyorduk. Garibe kadın işleri de. Anketör ama sement aktaran anketör. Gir bir tane şey, 1001 xırdavata, 1002 dolar. Gir soruş ki, burada en çok hansı satılır, söhbət bağlamasın. Emin o markasını tərbiyyəsən ne edin? Aa, beynimi çözü gibi ev tikirdim. Yani, cibindən numuna çıxardırdı. Oğlum bizim sementimiz. Gidin böyle balata domik tikin yerin necədir. Siz ancaq villa tikirsiniz. Ben domik satsızlığı deyil. Domik ite tikirsiniz, bilirəm. Hə, villa çaşdım malikane. Deyir mi kadınların en büyük düşmeyi kadındır? Həqiqətən o paxıllıq duyğusunun içindən elə bir şey çıxardır ki, kadınlar başıma gələn bir şey danışayım. İnşallah bunu da o yaşadığım insan izləyirsə artıq da çox da öyle bir şey olur. Bir defa bir dostumla bir restoranda oturmuşam. Yanımızdan bir tane blogger kız geçti. Nerede blogger desem bütün sen padrugaların bloggerler hamısı burada da. Yani o diyagın görür. Demeli bir tane blogger geçti. Benim de neçə illik dostumdur. O keçmedi. Ona benzeyen bir kız geçti. Baya saçının harasından qaranı sarı eliyibsə nöqtə verəndə hansı bloggeri görürsün. Hamı da Instagram'da aktarır ki hansı bloggerin saçının buradan aşağısı sarıdır. Eynisini eliyib bir tane kız o bloggerin saçının. Keçi yanında bir tane dayı ilə. Bir tane detayı vereceğim. Ondan bilecekler ki neyse. Dayına. Aha baktım ki dostum dedim, bu o kız değil. Ama bir tane boyu eyni değil de təxmin edə. Ben de oturmuşam diye boyunu raşot eləyənmədim. Aa bu yanında bu dayı ne alaka bilmem. Dayı tipinde biri de. Yani dayı. 40 plus bir tip. Aa bu o değil falan filan. Aa deyəsən o görmədiydi özünü. Anlıq ve saçından geyim tərzi falan. Hamısı oxşuyur. Abi ben dedim ki bu dayı hara, bu kız hara bilmem ne. Bu da qayıtdı ki yox Tərlan bilsən necədir. O kız ne bileyim bir ayda iki dəfə nişan atıb bilmem neyini. Və Tərlan bilirsən necədir elə şey olanda. Hə deyir ki əsas burada yani şimdi kızın kommersial tərəfin attım bir qırağa. Deyir Tərlan o kız nəyim ayda iki dəfə nişan atıb. Bir ayda iki dəfə nişan nədir? Bir ayda iki dəfə nişan atıb. İnsanlar həyatı elə mənə insan tanımı verir o insan mənə. Deyir mi bayağı köhnə. Mənə insan şey açıqlaması verir. Deyir ki, o bir ayda iki dəfə nişan atıb. İnsanlar həyatında çox belə ciddi ilişkilərə belə tez-tez bitəndə bilməm nə olan da ondan sonra heç vecinə də olmur ki, kimdir, nədir falan. Gələnə qədər paylıyor. O 2 dəqiqəyə qızı oxşatdı bir dənə dayda yanında olan qıza deyə. Qızı itin ne soxdu çıxartdı. Nədir nədir o ondan daha çox izlənir. Nə bilim o ondan daha çox izlənmir. Amma de, hansısa marka ilə bir ajansla işləyir də. Deyirəm də qadının düşməni qadındır. Blogeri itin soxdu. O ye buje her gelen sənə də gözdə birazdan yazacaq, sənlə də yatacaq falan. Qızı elə itin soxdu. Ay neyni be sənə? Yox o qız var bu dəqiqə. Salam verdi elə şey var. Qaqa Ukraynada qızlar özü yaxınlaşır. Onun kimi az qala deyir ki, o qız oğlanlara uje artıq hər gün o başqa oğlana yaxınlaşır. Qız tanımır ha bu arada. Yani, ancaq kommentləşiblər bir-birilə. Mən tanıyıram 4-5 ildir qızı, huyunu, suyunu, hər şeyini bilirəm. Qızı 2 dəqiqənin içində oxşatdıq bir dənə qıza, yanında dayı olan bir qıza oxşatdıq sadəcə. Sonra bu axşam indi görürəm kamera. Sonra döndüm baxdım dəqiqə o yoxsa yox, deyilmiş. Ama yine de o kız onun için dedi ki o kız valikti. Şey var ya böyle kraska vuran onunla. Yanlış anlamayın. Kızın saçıyla vurmurlar kızı var ya onunla kızı 2 dakikanın içinde şeylerdi. Onu gördüm kadın düşmeye kadın bir şekilde onun içinde ona karşı nifret yok. Böyle hoşu gelmeyen başka bir insan başka bir sebeple bana bakırsa şu da yani konu kapanmıştır. Ama durup yani kızı da eləmərsən de. Yani düşün de biz oğlanlar mesela acil bir tane kızdan bağlı xırda bir kız nesə o deyil desə. Nasıl oğullarca sən kimsən bir kızdan bağlıydın. Kız 2 dəqiqənin içində bizə sümüyü yudu da kızın. O kız 2 dəfə nişan atıb.
Ve aynı şekilde mesela kızlarda ve oğlanlarda böyle bir fark var mesela ilişkide. Oğlanlar sevgilisi varsa yanında bir başka bir oğlan görürse oğlanlar şey olarak bakır. Fiziki olarak daha yaraşıklıdır, daha böyle bedenlidir, düzsəlidir veya bir diyan da bir diyan hele təsdiq sen de şey Elif Ayğın prodüseri kimi her şeyi negatif şey eləmə. Bir diyan da sözümü deyim. Bir oğlan görürse daha nəmin bir maşını var, bilmem neyi var falan ya da çox kası var Instagram'da fake de olsa bir şekilde tanınırsa bir şeydirsə oğlan düşünür ki kız o dəqiqə ona bakacak. Veya o dəqiqə şeydir follow attı sənə yazdı, yazmadı nə oldu? Oğlan ona bakır. Görək bu o kız onunla danışacaq, danışmayacaq nə oldu? Olmadı. Düşünücü kızı itirə bilər. Özgüvəni de bir şey olanlara bir şey olur o. Özgüvən eksikliyi. Kızlara o yoxdur. Qəti. Kız belə şey deyir. Kız göstərmir söhbət deyəndə ki belə bir şey de var da. Kız onsuz da səni ona bir kız oğlanın o artık kız o gözünün həqiqətən bir vaxt anlıq həqiqətən onun kıza kaydığını görəndən sonra kız sonra olsa konu kapanır. O var. Ya da ki ağzına sıçır oğlan qaydırdılar. Oğlan isə qızın beynini xarab eləyir. Oğlan isə sən danışma bu gün. Bu konuya girməsən. Okey, başa düşdük. Generalsan, amma yəni bu konuya sən girmə ən azından mənim yanımda. Mən olmayan yerdə danışa qədərsən. Ona görə qız yəni oğlan ağzına sır oğlan bala qaydır. Oğlan nə qədər qızı qaralasa qız onda da nə təpib oğlan da gedir. Qızların o əgər siz düşünürsə ki oğlan bunu etkiləyəcək, yanına alacaq falan filan. Əgər elə şeylərdən etkilənirsə o qız, o qızın birinci başını buraxın. Çünki qadınların əsas qadınları itirə biləcəyimiz nöqtə o qadın artıq sizinlə bərabər zaman keçirəndə əylənib əylənməməyi, söhbəti, muhabbeti var. Yəni bir oğlan nə qədər yaraşır deyənmədimə sözü o qədər deyiləm ki özüm adam yani ne kadar yaraşıqlıdır, maşını var, ne kadar nem izleyicisi var, onlardan eğer üstünde kadınların baktığı önemli olan şey onlar için o adamdan ne kadar vakit geçirdiği, bir geleceği görüp görmemeyi, ne oldu? Jeton paraşütle düştü başı var. Sana ait değil bu dediğim, sen istisnasan. Okey? Hiç kimle demedi, hiç yotarlan, belki de düzlüğü var. Kadınların yani esas onlar için maraqlı olan şey, senin önceliğin başka bir şeydir. Kadınların eğer geleceği gördüğü insanlar, yani onların olması yaxşıdır ama ne kadar onlar olsa belə, bir kadın o insanla yaxşı vakit geçirmeyi de önemli onun için. Sana ait değil. Sen ancaq maşın olsun, pul olsun, kas olsun, o önemli. Yaxşı vaxt keçirin falan. Mənə baxsın, mən alıb, mən pulunu alıb özüm özümə əyləndirərəm. Onun şey düşündüyü odur. Əksinə bir çox qadın Azərbaycanda da istəmir ki oğlanın Instagram profili aktiv olsun. Instagram profilindən getmir. Özəb indi məşhur birisi falan gibisindən. Çox qadın istəmir. İstəyirsiniz? Mən heç vaxt istəmirəm. Niyə? Niyə olmaz? Mən nə bilərəm, siz xoşunuza gələr yəni. Kız olsanız, oğlandır. Kız ben sevgilim, sen ne demesin ona? Beyni yandı ya, bu beyni yandı. Değil, değil. Ben sinirsem yanına ki insan baksınlar. Desin, neyle geçeyim. Yok, oğlan, ben oğlan olsam istiyorum kıza baksınlar, desin, ne geçey kız yandı. Ama oğlana istemem, desinler. Yok. Niye haksız bu kadar? Ben biraz orada şey fikirleşirim. Baksınlar deyir de burası, demir. Kadın kişi ayrı seçkin. Ama böyle düşün ki, baksalar on senin elinden çok rahat alırlar. Ona göre sen dedim bu sohbette bir dur, bir sabit dur orada. Bir şey tapacaydın. Kadın ben normal... Yok. İlişmeye adam tapacaydın. Abi biz 8 veriş seçmiş ya, sen yok idin ona. Biz yine verişmiş seçildi, biz yine izlenirdi yani. İlişmeye ihtiyacı yok, biz sohbet danışırız, sen bölürsen burası. Yani kadınların senin istediğin şeylerden əlavə, herkes istiyor ki yaxşı bir geleceği olsun, daha... Maddi qayğıları olmadan bir gələcək yaşayabilsin. Bir öl də, səninlə danışmıram. Sən qadınlar var, bir də bir qadınlar var, bir sən varsan. Yeni bir cins yaratdıq səndən. Əl çək. Orada kağız skos var, onca skosa dağıldı. Sən niyə bu Josefə falan da müdaxilə eləyəcək? Josef ya gitarı italiyəcək ona sonra. Gəl, bu hardan gəldi, bu kim gətirib bura? Yəni, qadınlar maddi qayğıların üstündən sonra da istəyirlər ki, o insandan əylənsinlər. Sən yox. Sən deyirsən ki, pulu versin, mən özümə əylənməyə bir şey taparam sonra. Lan, keçən dəfə burada danışdın da hər şey, padur qab. Yəni, sənin pulun yoxdur, atamın pulu var. Sus. Kişilər əgər qorxursa ki, bir tipindən bilməm nə, əgər o tipinə falan filan da gedirsə, belə düşünün ki, o əgər onlar üçün gedibsə, o başqa bir oğlanla əlaqə saxlayırsa, bilməyirsə, o oğlan da, o deməlik uzun müddətli bir şey deyil, sizi salıbsa. Deməli sizlə ciddi düşünürdü ama o insanın başka önemli şeyler de var hayatında en azından zamanını keçirmək üçün. Ama o oğlanı da bir yerde o salacak çünkü eğlenmeyecek yine başka birine şans vermeye çalışacak eğer bir şeyleri varsa. Yani ama oğlanlarda şeydi böyle bakanda bir kadından istedi ne diyor ayaklar köşeyinde söhbət bağlandı onun için. Oğlanlarda bəzən elə olur. Ama belə bir şey de var ki o oğlanın orientasiyası nədir? Mesela o, mən çox, elə bir oğlan çok az tanıyıram ki şey olsun pullu kız olsun mənə baksın. O belki kız o pulu sana vermir ama elə söylediğim var mesela. Biri tanışım ben. Azərbaycanda o kadar çok. Oğlan var ya, ona şey diyecek kız yoktu, o var. Var ya bir de bu var değil, ben bulmam istiyorum. Ha? Var. Kız da yani, hala yok kız. Kız. Çok mu komik hanımefendi? Ne? Demeli dedik 8 Mart'tı ve ölçüde kadınların en çok izlediği şey senden başka. Ölçüde kadınların en çok izlediği şey nedir? Bloggerleri dedi niye Arzu Cəlil gelmesin? Niye? Çünkü tek böyle siv yazmış olan blogger oldu.
Değil ama gelmek isteyen en yakın olduğu için gelmek isteyenler var. Onları biraz bura bırakmırıq. Ona göre de dedi ki gelmek isteyen. Buraya bakayım. Bura bırakmırıq. Necəsən? Evet. Ben de yakışıyorum. Cevabı kabul edemem. Ben öyleşmişim. Elif Ayık'dan. Arzu bizim verilişler evvel geldi izledi. Baktı dedi hemen ben böyle bir verilişe konağa gelebilirim. Siz de eğer bu verilişe konağa gelmeyi istiyorsunuz gelin ya arkada uğraşmayın. Gel de sana şey diyeceğim. Azerbaycan'da şey varlı memur evlatları şeyini alacak. Sana şey diyeceğim burada. Yani, öyle bir başlığına sen çağırırız. O şey nedir? Memurlar gününe bak. Onda da sen çağırırız. DTK bayramı ne diyeceğim? DTK. Atasın DTK'da olduğunu bilmir. Ben dedim onda öğrendi. Araştırma etmişti. Yok ya dedi harda neye bakır bilmem ne bilmir. Ki o hara bağlıdır. Sonra o puluna bakır ancak. Harda işte umurunda değil. Uyuşturucu kasırsa pul değil şu. Onun için odur yani. Para mı? Karı mı satıyor? Satsın. Babam değil mi? Yapar. Puluna bakır. Ona göre. He sen konağıydın da. Ya doğru işte. Arzu Cahil konağımızdı. Ekmek varmıştı. Şey unuttum. Ben dedim algışı birinci hemşe için vurdu. Hamza. Hamza da hele ki yoktu. Bizde bir tane kakaş var. Türkiye'den gelip burada Politeknik'te okuyor. Bu Evrim Burnu əməliyyatı. Necə o? Beğendin Evrim Burnu? Ha, çok qəşəng olub. Özünə de yaraşır. Olanlar da əsasən Azərbaycanda edirlər. Çok nazik olur. Yaraşmır. Ama tam kıvamında olub. Ucundan acık böyle al demiş. O da almış. Buz koymuşlar böyle sifatla sana. Koymuşlar ama təsiri yok idi. Salsın buna üstüne bisküvi dökün deyiz. Olmazsa buzun elə şeysi yeri. Ben de koyurlar. Çünkü qanaxma başlamış səhər. Təzyiqin düşmüşdü ona göre. O kadar Ervin'den iki gün haber yok idi. Bir gün ben böyle buz altındaydım, böyle qanzar gəlirdi. Böyle bir Nusret'te et gözlədilər, ona da buzun altında. Önce deyilirler ki şişkinliği olmasın, qan gəlməsin, ödəm olmasın. Ödəmədin? Yox. Ay. Kartla neydi? Hələ devam edirsən. Sarı şafları bağlayıb, Arzu qonağımızı səbək ayda qonaq. Sən ölkədəki seçili sayılı bloggerlərdən olduğundan zarar, dizi yoldu eləm, təvəzzükaram. Ki bizdə ölkədə bu... Kimə görə, nəyə görə? Buradakı insanların ondan başqa hamısına görə. Bunun üçün ölkədə məşhur bir dənə şeydir, röyadır. Ondan altı kəsmir. Bu da Cemre Solmaz'ın yanına geldi. Kim diyor o? Esas röyadır. Ona bağlayır. Eğer TikTok dirdin ne oldu? Cemre Solmaz diyorum ağzında Türk'tü. Bu da onu tanıştık. Sen nasıl tanırdı işte? Türkiye'de TikTok'ta yaxşı kontent hazırlayanlar var. Ama o değildi dediğimiz. Cemre değildi ama o. Doğrudan tanımırdın kızı. Burası Cemre adı var idi ağında ki böyle bir insan var da. Şey, burası... Cemre'cim bu bizim çocuğu da şey uzağı bağlıydı. Bura geldi video hazırladı ama video... Allah 30 saniye baktım videoya, yüreğim sıkıldı diye. Sıkıcıydı. Öyleydi yani. 30 saniye dözebildim videoya. YouTube'a video çekip, əməlli 30 neçə dəqiqəlik. 30 saniye bakabildim. Ben de çok 5 dəqiqəsinə falan baktım, getmir. Google'a yazacağım. Oğlum şimdi meyle, benden götür pazar. Google'a yazacak kimiydi. Bizim ölkədə niye bu, sen bu söhbəti bilirsən, bizim ölkədə bu reklam sektarı niye böyle zibili çıxıb? Sen mesela, ne bileyim durup şeydirin söhbəti işte. Sen mesela, ben bilirim ki, yaxşı markalarla falan işleyirsən, yeni markalar gelir sana. Ama niye bu reklam sektarı niye böyle şeyine adamcılıkla işleyir? Tanışla. He. Azerbaycan'da birçok sektörlerde de. Yok, şimdi bu yenilikçi bir sektör olduğu için yenilikçi de gelmelidir de. Bir iki tane ajansdan önce böyleyiz. Her sektörde Azerbaycan'da tanışlık var. Burada da var, yani çoxdur. İnsanın gerek müəyyən bir markalarla, marketing menedjerlerine alaqan olsun. Var da. sen mən söhbət etmədim bu dəfə. Azərbaycanda belə ki, referens söhbəti var. O dəfə bir dənə şirkətin ki, var. Onu da abrum büktüm mən. Əlif Ayıq kimi mən də durub çıxacağım. Əlif Ayıq nədə çıxıb gedirsə, bir dəqiqə, bir saat 40 dəqiqə idi verdi. Nədə çıxıb gedirsə. Əlif Ayıq imkan vermirdi danışmağa. Marketing menedjerler ki, çalışırlar öz tanışına işlər ötürsünlər. Tanış-tunuşu da şeydir, 150 zad izlənir. Elə. Yani ki, ona göre de sektorda iş göre bilen influencerların bir çoxu kalır qıraq. Sonra gelip içerik üreticiye deyirler ki, siz 50% izlenmelisiniz. Deysen misal üçün... Sonra deyirsən ki, düzeltin, bir yeri kestim, yine bir şey oldu orada, ben çok coşmayayım sen varsan diye. Sonra deyirsən ki, bəs sen niye falan kestle işleyirsən, o niye 150 izlenir, ona niye gelir? Sen kim deyir mi onunla işleyirim abi? Şeye bak. İşleyirsən de yani. İşleyirsən de yani. Mənə o deyir, ben kestle. Deyim abi, sen ne deyir? Mənə o işlediği adam deyir ki, falan kestle danış. Sonra deyir, sonra mısın onlaştırma, özü deyib de. İlk önce bunu deyim ki, indi bunları deyirəm, burada algılanmasın ki, yani ki, paxıllıq edir. Ne bileyim mi? Yoksa öyle insan değilsin. Ona gelmiş. Bayağı dediğim gibi var öyle tanışlarımız pahalılık eliyen ama sen o değilsin. İnfluencerler baksalar böyle düşünebilirler. Ama indi... İnşallah bakarlar. Videonu da paylaşarsın. Hazır sen izleyicin deyilen şey eliyen biri de. Kanala abone olun, yorum atın, videonu da paylaşın. Sağ olun. Beğenmeyi de unutmayın. Kanala abone olun, yorum atın, like edin. Başka ne inlesin? Paylaşın. Ha bir de paylaşın. Bir de aşağıda komentte şey yazın. Arzudan geldi yazın mesela. Görer ki arzudan gelir. Ya onu ben paylaşanda zaten xahiş edeceğim. Ederler. Bak hoca demiş oldu sen. Evet, kabakladı size. Ben düşünürler ki, paxıllıq edirəm, bunu deyirəm burada, ama fakt faktdır. Eğer bir marketing menedjerin müəyyən
K'da və yaxud da daha az aktivlikdə olan bir influencer tanışı varsa, digərlərini sadəcə dəyərləndirmir. Sadəcə büdcəni xərcləmək üçün işi ona ötürürlər. İşin nəticəsi necə olacaq, nə cür olacaq? Bir çox gecik mənəcərin mecinə də deyil. Marka da demir ki, bala, bu yox, bu filan kəsinə niyə işləmirik biz demir. Marka büdcə ayırır və o büdcənin xərclənməsini istəyir. Gecik amma demir ki, kimdə də? Marketing menecerdə, təsəvvür et ki, kimi deyim sənə. Ad deməm. Ad deməyim də, filan qədər böyük bir markadır da, misal üçün. Min bir dənə işi var. Şey çıxır da, gecik. Influencer paylaşıb, hansı influencer paylaşmayıb. Onun üçün onun işə qəbul etdiyi şəxs var da. Ona güvənir, ona maaş. O da ki, siz olur şərəfsiz. Hamısı elə deyil. İndi mən burada bir şey deməyim. Hamısı elə deyil. Amma çoxdur. Amma bir çoxu hə elədir. Ona görə də inkişaf getmir. O var da, yəni iyi içerik üreticilər balıq qırağda heç nə paylaşmayan biri gəlir ki, salam verəkim. Və yaxud da hal-hazırda misal üçün Instagramda belə bir şey var. Bəlkə də sən də gəlir. Falan-falan şeyə qoşul, müəyyən qədər pul ver. Müəyyən qədər insan tuturuq, sənin postların altında şərhlər yazırlar, like edirlər, nə bilim, paylaşırlar və bunu da Instagram aktivliyi olaraq qəbul edir deyə postu aparır qabağa. Postun altına baxırsan ki, eyni tipli şərhlər, ürək, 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 ürək. Nə qəşəksə, nə qəşəksə, nə qəşəksə. Ah balım, ah kalbim, ben senden çok çektim. Amma reklama nəticəyə baxanda o reklam heç. Görsən, Yozefin Mahsunun sözlərini yazıb aldı falan. Ki, əladır hər şey, statistika bombadır, like-lar, amma reallıq. Real bu arada şeydə, ligdə aşağı, ona görə olsa reallıq yoxdur. Yəni, bu çox üzücü bir şeydir. Ya niyə? Anlamadı, ya çox pis yola verdi. Çox üzücü bir şeydir. Çünki ciddən mənim özümün də tanıdığım, yaxşı influencer, yaxşı kontent hazırlayan influencerlər var ki, hansılar qalıb qıraqda. Və kontent hazırlamaq üçün də müəyyən büdcə lazımdır. İnsanlarda belə bir fikir var ki, influencerlər blogerlər nə edir ki? Dururlar, paltar geyinirlər, şək elə deyil. Bunun səhnə arxası, kamera arxası var. O da geyindirən var məsələn, ona da pul verilir. Yoxdur, hə, özü geyindir. Amma bir də belə bir şey var. Məsələn, bu mənim izlədiyim bəzi içerik üreticilərdə də var ki, baxıram, fakt belə 3-4 dənə marka ilə işləyir, amma markada marka dəyəri yoxdur da. İşləyir, ancaq onlarla işləyir. Mən deyirəm ki, filan məsələn markanın eventi var. Bu adamı niyə ora çağırmırlar? Adamın izlənməsi də yuxarıdır, kaliteli içerik üretir. Sən tanımırsan 100%. Bax sənə bir şey deyim. Azərbaycan nə qədər neçə milyon əhalidir ki? 10 milyon əhalidir də. Böyük bir şey say, deyil də. Bilirsən. 1.164 milyon bayaq məlumatmışdı. Hardan baxırlar ona? Nədir? Onda başımı bıraxmasa. Azərbaycanda bu Instagramda K yığmaq 50K belə çox böyük bir şeydir. 10 milyonu. 10 milyonun bir qismi qocadır, Instagram istifadə etmir. Bir qismi, nə bilim, telefonu yoxdur, Instagram istifadə etmir. Adi Türkiyədə böyük bir qisminin də ən son model telefonu var, megabayt yoxdur. Sən bir də mənim sözümü kəs, görün nə olur. Yox da, həqiqətən ölkədə yəni Spotify-dan yox deyir, Telegram-dan dinləyirəm də mahnını falan deyən tiplər var. Netflix. O tiplərə mən düşmürəm. Yəni. Netflix var, şey yox ha deyirdi. HD film cəhənnəmindən izləyirik də, hiç filmə də. Var da yəni. Dediyimi də unutdum Allah. İzləyici sayına atmaq, mən yada saxlayıram elə şeyləri kəssəm. İzləyici sayına çatmaq Azərbaycanda böyük şeydir. 50 min olmaq belə Azərbaycanda çox böyük bir şeydir. Çünki əhali olaraq azıq. Həm də yəni, bax düşün də, yəni oturursan, giveaway-ə 50K-sa 10K gəlirsə, 500 manat verirsən, hər dəfə gəlir, qəbul eləyirsən, çıxır, gedir, olursa 50K, o da çətin bir şeydir, o da vaxt gedir. Giveaway pis bir şey deyil. Yox. Amma baxır, neçə K-dan sonra sən giveaway-ə qoşulursan ki, sənin profilin çökməsin. Bir də var ki, giveaway-dan kimə qoşulduğun önəmlidir, kimin yarışına qoşulduğun önəmlidir ki, saxta olmasın. Əgər saxta deyilsə, gələn kütləni saxlaya da bilərsən. O artıq kontent hazırlayan insandan asılı bir şeydir. Sən yaxşı kontent hazırlasan, gələn insanın 50%-dən çoxu qalacaq. O da artıq sənin heç bir aktivliyinə təsir göstərmir. Bundan da biz. Digital platformada ən yaxşı alıcı şeydə TikTokdadır. YouTube-dan Instagram belə eləyir. Videonu qoy, sonra onu bir nəsə yay. TikTok belə qardaşdan göndər məhəllə eləyəcəm. Eynən elədir. TikTok elə bir ki, yeni nəyəsə başlamaq istəyən insanlar üçün açılış bir nöqtədir. Yəni ki, oradan hal-hazırda başlayıb Instagrama da kütlə yığa bilərsən. Amma yığılan kütlələ məncə yaxşıdır, məncə. TikTokun kütləsi Azərbaycanda yaxşıdır. Bax, Instagram kütləsi daha səviyyəli kütlədir. Amma hal-hazırda Instagramda sıfırdan başlayıb harasa gəlmək çox çətindir. Instagram alqoritması buna imkan vermir. Ya sənin əməli pulun olmalıdır, pul tökməlisən reklama. Amma TikTok sənə bunu sunur. Yəni ki, pulsuz sunur. Sən hər gün 3-4 dənə video yüklə mütəmadi olaraq. Sən TikTokda qalxasın. 3-4 dənə? Bəli. Niyə bir video heç nədir. Mən 2 gün bundan qabaq video yüklədim. Baxdım, 800 mi, 1000 mi elə şey bəyən gəlmişdi. Bəlkə daha çoxdur. Baxırım. Səhv video yoxdur. 800. Bəlkə dünən gecə görmüşəm. 1000 neçə bəyəni var. Amma altında bir linç yemişəm. Dodağımdan tutun, qaşıma. 1725 like var. Hər şeyimə.
Heç nədir, sadəcə axşam evə gəldim, dedim bir şey çəkim. Durdum kameranın qabağında, çəkdim. 5 dəqiqə çəkmədi. Amma o 5 dəqiqə çəkməyən video hal-hazırda 60 min, 70 min falan izlənilir. TikTok mən harada beynimə düşdü? Ekin kollama sayəsində. Ekin kollama dedi ki, mən kameradan yuxarıdan bir şeyi daş vurdum, telefonu qırdım. Biri götürüb qoyub YouTube'a, TikTok'a. Baxdım ki, 2 milyon izlənir. Bu dəqiqə dünya viralında 20 milyondur. Mənim misal TikTok'da bir videom var. Heç nədir, sadəcə şəkillərimin slaydıdır. Əvvəlki halım. Yəni ki, uşaq olan halım. Bir də indiki şəkilləri. O haradasa 300-400 min. İnstagramda mən hələ o qədər izlənməmişəm video olaraq. Türkiyədə təzə aldığım MacBook'un videosunu çəkdim. Havalimanında test eləcək. Videoları çəkdim sadəcə. Sonradan montaj elədim. Yəni bir ay sonra attım Bakıda. O niyə mənim o bir videolarımdan daha çox oldu? O çatmadı mənə. Orada MacBook açırsan, bahalı bir şey. İnsanları cəzb edir. Onda mən buna özüm açacağım. Mən də bahalıyam. Soyunacağım videolarımı. O baxılmayacaq. Sən niyə boğazında basmı var? İndi görmək. O deyil. Satarsan, hala boş başlarım. Satırsan, satırsan. Baxır da, kəstiyimiz şeylərdə. Qanım dondu, tərbə. Bu, bura kəsildim. Yenə bir yeri kəstim, mən linç yemeyim deyə. Sən YouTube-da artasısan. Amma necə artasısan? Hər daim kontent hazırlayaraq. Hazırlıq da. Həftə yox idi, yenə videomuz var idi bu arada. Ervin əməliyyatdan gəldi. Həftədə bir yox, zamanlı həftədə ikiyə çıxartmalısan. Təzə bir dənə, inşallah gəlsə bugün təzə kontent makerimiz gələr. Ervin orada deyil, yox. Təzə içerik üreticimiz gələcək bir dənə. Dayanmadan Instagramda story paylaşımları olsa, müəyyən bir vaxtdan sonra əgər storylərdə baxış gəlməyə başlayırsa. Instagrama yenilik gəldi, hikayələrə like funksiyası və o like funksiyası... Hazır səndən də... İmkan verir. Instagramda hekayələrimizə like atın, o like olmayanda daha qalağa çıxarmırmış. Elə bir şey var, təzə qalib. Eynə, mən demişəm onu. İnstagrama indi... Kimdən soruşum, sən demirsən də, bəs nə? Like funksiyası al-hazırda niyə gəlib? İnsanlar başladılar birinci gün sevindilər ki, ayda Instagrama hekayələr də like funksiyası gəldi, nə bomba? Yəni, mən belə baxırdım ki, nəyə bombadır? Bir ay sonra hep bizi görəcəksiniz. Heç bir bomba deyil. Bu, ona görə gəldi ki, necə ki, postlara like az gəlirsə, Instagram daha az qabağına çıxardır. Hekayə də eyni tiplidir. Sadəcə ölçmək istəyirlər ki, insanın paylaşdığı hekayə digər izləyicilərə nə qədər maraqlıdır. Məsələn, bölürəm, birini tag edirsiniz falan filan, ona da baxmağınız önəmlidir. Amma hər gün birini tag eləmirsiniz ki, hekayələrə. Amma Instagramda şəkil qoymaq, ya yazılı bir şey qoymaq videodan daha yaxşıdır məncə. O dəyişir. Sənin izləyicin nəyə öyrəşib? Bu çox maraq, bu çox vacibdir. Bir də Instagramda... Çünki video şəkil fərqini mən görürəm hər dəfə özümdə. Ona görə video atmıram, story-yə çox. Bir də Instagramda vacibdir ki, belə bir şey var da, 2 saatdan bir hekayə atmaq. 2 saatdan bir hekayə mütəmadi atırsansa, baxışların zamanla artır. Hal-hazırda olan düşüş o gələn yenilənməyə görədir. O hamı da var. Mən 30 dəqiqədən bir eləyirim, onu da artır. İndi sən kütləni ona öyrətmirsən. Mən 9-dan sonra, mən fikir verirsə, saat 9-da bütün hekayələrim sıfırlanır. Denən, başa dön, denən, denən. Yox, de. Biz kimiz ki burada? De, de. Elən. De, gəlsin. Mən heç birinin var. Yorum bildirəmirəm. 35 izləyicim var ona görə normal. Bunu da vezinə deyil, bir də basacaq parayı, qaldıracaq olacaq 100 karlıq aktrisa, aktor, rejissor. Hələ aksiyonluğa var. Sanki rejissorluğu yaradar, inşallah yaradarsın. Bax, rejissorluq buradan olur, gəlir YouTube kanalına. Hələ qalxmamış YouTube kanalının arxasında gəlir kameranın arxasında durur, iş görür, el olur. Bu kanalın gələcəyi var. Bizim də bir çox tanışımız var ki, çox böyük gələcəkləri var, amma hörməti olmayacaq. İnşallah bizim hörmətimiz olar. Instagramda post paylaşanda birin birə videolar olanda 15 saniyəli, 20 saniyəli səhv eləmirəmsə, o daha çox qabaq çıxır bilə, məncə. İndi insanlar nə qədər... Instagram ümumi uzun kontent sevmir. Yəni ki, uzun insanları yoracaq kontent sevmir. Qısa, oldu bitdi, oldu bitdi, oldu bitdi. Onlar daha çox qabağa çıxır, həm də... Sən günün sonunda Instagrama girirsən də düzdür. Nəyə girirsən? Başvu yormağa, yoxsa dincəlməyə, əylənmək üçün, vaxt keçirtmək üçün. Niyə oturub Instagrama girəsən ki, saat, nə bilim, 20-30 dəqiqə bir video izləyəsən? Cavab verdi, onun üçün YouTube var da, düzdür. YouTube-a istəyən YouTube-a girər. Instagram, girin, sadəcə, girin, baxdın, girin. Keçdin, baxdın, keçdin. 994. İndi... Abunə olun. 1000 abunə eləyin, ondan sonrasına baxarıq. Bir də videonu başdan sona izləyin. Mənə bir tanışım var, sən də güləsən buna. Nə edir? Bir dənə oteldə işləyir, resepsiyonda. Ən qıdəmli işçi budur. Tırıb otelin resepsiyona kağız yazı yapışdırıb. Yeni gələn işçilər də bilmir. Adamlar hər gün gəlir, kompüterdə açır YouTube-u, işin kompüterində. Öz kompüter, işin kompüterində açır. Biri videoda oynatma listəsi deyə bir şey var, playlist. Ora girir, söz söhbət açır, başdan axıra öz sistemində qoyur. Elə bilib ki, orada təzə gələn işçilər bu işin bir parçasıdır. Götürüb videonu başdan sona izlədilər hər gün. Ona görə izlənmə saatı hər dəfə o qədər gəlir. Və mənim düşün 200 otelin tanışım var da, hamısı oteldə elətdirir onu.
əla bir şeydir. Yox da, yəni adamlar yəni kanala o dərəcədə dəstək olur. Yəni özüm normal izləyir, oradan da açır ki, qoy buradan da izləyim. Biri götürür kompüterdə iş görsə, orada da götürüb açıb izləyir ki, qoy kanal izləmə saatı artsın. İzləmə saatı deyilən bir şey var YouTube-da. YouTube-a içerik üretirsiniz, orada görəcəksiniz. Əslində xoşbəxt bir insansan, çünki hal-hazırda insanlar qarşındakı insanın çox da qabağa getməsini istəmirlər. İndi belə bir şey var. O uşaqlar elə insanlardır ki, belə karakter olaraq. Çox istəyirlər ki, mən qabağa gedim və düşünürlər ki, nə vaxtsa qabağa getsəm onlara da belə bir jest eləyəcək bir şey. Hə, elə adamam mən. Instagram'a deyir indi. Onsuz da qurduğum hər cümləni axıra bitirmədən mənim ağzımı tıxadığına görə heç nə demirəm. Arzu sənə paylaşacaq, ondan sonra sənə izləmən artanlar olmaz. Yox, sadəcə maraqlıdır. Mən özüm belə çox paylaşım eləmirəm. Storylərə baxıram. Mən storylərinə mən baxıram. Sən storylərində problem bilirsən nədir? Özünü göstərmirsən. İnsanlar səni görmək istəyir. Sənə görə izləyir. Şəxsən. Bir də sənin üretdiyin içeriklər o gülməli videolardan daha gülməli. Dublyajlar özün və gün 15 saniyə videonda. Ya qaqa da deyim mən videosunu paylaşmağı istəmirəm mən məsələn. Dublyaj eləyəndə arxa plandan orada kamera qoy səni çəksin, onu paylaş, o daha çox aktiv olacaq. Həm düşünün. Də insanlar daha çox bir-birini atacaq. Okey, buran kəsiz olmaz. İstəmirəm söz söhbət olsun. Söz söhbət deyə verilik, amma yəni qıraqda söz söhbət olmasın. Başımı xarab edirlər sonra. Tərlan, biz sən nə iş dalaşmamışdı axı. Ya da zəng eləyirlər ha. Sən özün öz adını marka eləmək istəyirsənsə, özünü öz adınla tanımaq. Paşa Production. Özünü paylaşmalısan. Öz işlərini paylaşmalısan. Cəmaat öz üçün paylaşır, özü də o məşhurluğu qazanır da. Sən qazanmırsan ki onu. Yox, məsələn o elə deyil də məsələn. Nə qədər dava düşdüyü ki, başqa səhifələrdən oğurursuz, bilməm nəsində səhifələr bağlandı, açıldı. Onlar məsələn öz şotunu eləməmişdir. Cəmaat gəldiyi şey. Virüslər iki yerə ayrılır, nə qabaq edən var. Videolar olur. Bəsdir də. İnsanlar sənin videonu paylaşır, okey, bu normal bir şeydir də. Kontent hazırlayırsansa paylaşılmalıdır. Paylaşılmağı yaxşı bir şeydir. Sadəcə paylaşılanda sənin adı orada ən azından bir yerdə qeyd etsələr əla olar. Bunu buradan oradan baxan izləyici ən azından görər ki, bu kimin kontentidir və sənin səhifən artmış olar. Sən onun qabağında durmasan, yox, paylaşılır, hə. Kimdir bu? Məsələn, əvvəl belə bir şey var idi. Qıraqda yazırdım. Bir də üzr. Sən dən dən dən. Səhifənin adını yazırdım oraya. Amma onu qəşəng silə bilirdilər oradan, bağlaya bilirdilər. İndi belə bir şey elədim. Ad elə bir ki, buradan bura gedir, buradan bura gedir. Yəni indikə bunu bağladım. Dəli olar hem masajda. Bu saç deyirə bəsən, bunu eləyə bilərsən falan filan. Arzu bundan bir il qabaq Arzunun hazırladığı bir dənə qısa videonu biri götürüb aralarını kəsib bilməm nə eləyib öz hesabında paylaşıb. Bəs Arzu sənin videonu görmüşəm falan yerdə. Amma oğlan götürüb paylaşıb da videonu. Girib baxır Arzu. Mənim çəmamdı, mən danışam. Yəni sən də bir də danışarsan. Görməyib imenin həmin hekayəni, amma başqa hekayələri görüb də. Bir nəfər yarım mən nə hekayəsini gizli. Bu baxıb görməyib. Amma mən baxıb görmüşəm. 2 dəqiqənin içində bir dənə onu yağladı, qoydu, sürüdü. Sonra deyəndə ki, biraz başqa səhifə var, orada paylaşıb. Hə. Bu mənadır. Mən də girdim screen səhifəyə, attım. Screen attı, girdim və səhifə. Səhifənin adı yazılıb da üstündə. Baxmıram ki, bir dənə görürəm ki, eyni adamdır da. Adamdır o. Adam deyirsən sonra. Və baxıram ki, hekayələr gələcək, gəlməyəcək. Hekayələr yoxdur. Mən belə qaldım ki, məndən mi gizləyib də, niyə gizləyib də? Halbuki mənə yazıb desə ki, paylaşmaq istəyirəm. Olur da, nəsə paylaşıram. Bir izləyici mən atdığı səs açaram burada. Orada bir dənə səs sonu var. Adi bir izləyici yazır ki, Arzu xan falan şey paylaşım. Olar, deyirəm paylaş da. Yəni paylaşmaq istəyirəm paylaş. Nə bir şey. Ya, hətta mən nə istəyirəm, mən özüm atıram ki, okey paylaş. Mənim üçün problem deyil. Mənə desə bunu misal üçün, mənə bu okeydir. Öz profilində götürüb paylaşıb, məndən də gizləyib. Bu artıq bir şeydir də. Yəni niyə gizləyirsən ki? Niyə gizlədirsən ki? Amma oğurlamayın qardaş. Ha, nəyisə baxıb, misal üçün xoşuna gələ bilər, hansısa bir video, kontent, içerik da nə deyirsinizsə, onu daha inkişaf elətdirib özünləşdirə bilərsən də. Sözümü atdım burada. Xəbərlər var da bilirlər belə bir formatımız olduğunu, kanalımız olduğunu. Zaten sənin formatını mən atıb deyirlər ki, filandı, mən izah eləyirəm ki, xəbərlər var. Xəbərlər də var, özləri bilərlər. Yani bu... Kim dəvə atan? Ya bu normaldır. Gəlib izləyirsiniz, atmaqdansa girin koment yazın. Mən deyim ki, əsasən orada aktiv olsun. Arzu atmağın nə mənası var? Yəni burdan da deyək ki, bu kontenti, bu içeriyi zaten bilirlər. Yəni ki, kimsə mənə də yazıb deyirsə ki, Yanardağın yanında yaşamırsınızsa, Məhəmmədidə, mağarada. Zaten xəbərləri var. İndi 8 mart üçün çağırdı. 8 mart özəl verilişidir. Bu 8 martda qadınlara nə demək istəyirsiniz? İstəyirsiniz, nə istəyirsən? İstəyirsiniz, çox sağ ol. Bir an Əlifayq Mirzəsandım, onlar 3 adamdır deyə. Nə demək istəyirsən qızlara? 8 mart Əlifayq sənsə hər nəsə deyindi, başa düşmədim. Hə, buyur. Nə oldu? 8 mart Beynəlxalq Qadınlar Günü hamını birinci təbrik eləyirəm.
İkincisi de ki... Kanala abone olun. Her şeye sokurdum bunu. Bayağı o bana 5 tane şey saydı. Orada birinci tarlan belədi be. Madde saydı. Bayağı yazmıştı bana. Ondan kaldı ama. Daha sonra da kadının kadına düşman olmadığı bir cəmiyyət arzuluyorum. Allah haqqı. Daha sonra... Bayağı bir şey danıştık dedim de bir tane... Seni de bu gözlüyorum. Kadının kadına düşman olmadığı bir cəmiyyət arzuluyorum. Kadının öz haklarını ve hukuklarını bilip arkasında... Diyemedi, o kadar yoktu ki. ...durabildiği bir... Cəmiyyəti arzulayıram. Hər qadın öz ayaqları üstündə dura bilən və arzularının dalınca qaça bilən olsun ki, özünü də inkişaf etdirə bilsin. Arada özünə göndərməli deyə, mənim dalımıza qaçsın deyə. Arzula... Elçinin beyni yandı gəl deyə belə, söndür deyə, mavi ekran ver deyə belə. Bir de arada kişiləri de, kişiləri de şey eləməyin. Sıxmayın. Var da elə qadınlar yoxdur. Bax, istisna xanım, siz nə dəstəkləyin məni. Var da, qadını sıxan kişi də var, kişini sıxan qadın da var. 8 mart günü, deyəm yani. Ona görə dedim ki, qadınlara xitab elədim, ona görə dedim. Arzu Zəhra qonağımız idi. Var başqa mənlə narazılığı nə idi? Səndən narazılığım çoxdur. Amma onlar burada açıb tökə bilmərəm. İzah olsun, şey yayınlamayacağım, o var, kəsəcəm. Montaj məndə deyil. Montaj məndə deyil. Hər dəfə gəlib Ervinə yapışır qonaqlar ki, Ervin, bax bunu kəsməyin ha, yaxşı, çox Ervin deyirəm, mən kartda çıxardıram, ondan sonra məndə yoxdur. İndi 6-cı verilişdə bundan sonraki də, hə, 6-cı, hə. 6-cı verilişi izləməmsiniz də, 6-cı veriliş burada 1 saat 40 dəqiqə bir tema oldu. Amma biz onu 29 dəqiqə olaraq yayınlaya bildik. Onu Ervin, onu Sabir izlədi. Sabir ki, viza alır ki, şey, bir dənə magistr İtaliyada oxusun. Plus 18 az olan. Podcast kimi izləyirəm. Sabir, mən bir şey deyirəm. Sabir, sən kanala abunə sən. Deyəsən yox. Neydi kanallar? Deyəsən yox. Ümumi, sənin düşüncən bu influencerlər haqqında da nədir? Mənə çox maraqlıdır. Yəni, belə bir şey var ki, influencerlər heç nə eləmirlər, sadəcə pul qazanırlar. Hə, elə bir şəxs üzərindən gedirdin sən. Şəxslərlə niyə soruşursan? Yox, yox, belə deyim də. Əvvəl açığı izlədiyim insan, izlədiyim deyən qabağıma çıxan və ya arada bu atır, gitarla bax, linçli tema var, davay linçlə. Bloka atmışam blogeri. Video atırlar, görməyim deyə bloka atmışam. Amma keyfdə də düşür çünki. İşdə əvvəl çox belə yargılıydım. Ön yargılı deyildim, amma onlar da yəni bilmədən, öyrənmədən və ya həqiqətən çox belə bayağının da bayı vəziyyətində işlər görürdü. Amma bəyəndiklərim var içində. İndi baxıram ki, ən azından görsəl olaraq level atlayıblar. Siz nə düşünürsünüz misal üçün? İnfluencer. Mən bu sözümü qurtarmazmı? Sən bunu mənə eləyirsən, heç nə olmaz. Bunu çıx, bu bilmir influencer. Bir də virusları bilir. Məncə kamera önündə olmaq biraz necə deyim, yorucudur da adamın bunu aldı. Ya elə bir şey. Bax, ilk dəfə yorucu deyir kamera qabağında. Yox, biz oturub burada yerimizdən danışırıq, bax. Bir də yəni sən deyirsən bayaq müşahidə bir videonuz 10 dəqiqə olur. Bir şey danışmalısınız, bir şey üretmelisiniz, başınıza bir şey gəlməlidir. Ki danışasınız, o var. Çox insansa əksin fikirləşir. Fikirləşir ki, misal üçün də kimsə durur, göydən başına tökülür hər şey. Birdən-birə hər şey olur. Elə olmur axı. Kütləyə maraqlı qalmaq o qədər çətin bir şeydir ki, təsəvvür et ki, hər gün nəsə üretməlisən. Hər gün sənin lüksun yoxdur ki, nəsə paylaşmayasan. Belə bir şeylər var idi ki, bir arada, ki insanlar deyirdilər ki, influencerlər neynirlər ki, belə-belə pul qazanırlar da, influencer neynir, sən də qazan onda, belə bir sıxmasın. Sizin etmədiyiniz, siz misal üçün də şəxsi profil işdədirsiniz, öz işiniz var, işiniz seçiminizdir də, düzdür və işinizin çətinlikləri var, siz bunu qəbul etmişsiniz. Amma influencerin də işi budur. Budur. Yəni siz bir də şey var. Siz bu videoya tıklamasanız biz yoxuq. Yəni sizin üçün yoxuq ən azından. Gecə yat onuşdan qabaq uyda izlənir, yer izlənir. Belə izləsəz, siz Allah sizə də həyat verib əvvəla. Siz də ki, yəni heç işiniz gücünüz yoxdur. Allah, yəni bu videonu izləyənləri demirəm, amma belə qaralamaq üçün izləyənlərə deyirəm ki, yəni yoxdur bir işiniz gücünüz. Allah bizim var. Sponsorlarla bağlı bir dənə şey var. Çevrəmdəki insanlardan nəyinlə narazıyam? Abi saat 9-dur, mənim işim 9-da başlayır. Mənim simenim 9-dadır. Mən 9-da başlayıram video paylaşmağa, o videonu səhifələrimə qoymağa. Yenə telefona girmisən. Abi bala, mənim işim budur da. Sən gedib hansısa bir şirkətdə və ya bir yerdə kimin üçünsə bəlli bir saat izləyirsən. Mən gündüz vaxtı işləmirəm, gecə oturub montaj edirəm, gecə oturub Instagrama paylaşım edirəm. Mən də burdan qazanıram qardaş. Bir şəkil paylaşırsan, hansısa bir fotosessiya. Paltar geyindi, çəkildi, elə deyil axı. Bəzən bir fotosessiya 4 saat çəkir. 4 saat dayanmadan nə bilim, iş görürsən, ayaq üstündə olursan və elə və bu asandır, asan deyil bu. Siz misal üçün öz şəxsi seçiminiz olaraq şəxsi həyatınızı paylaşmırsınız. Biz niyə pul qazanırıq?
biz şəxsi həyatımızda paylaşırıq. Biz şəxsi həyatımızı paylaşmalıyıq yani. Bu artıq paylaşmadan da məsələn eləmək olur. Bəziləri şəxsi həyatı, bəziləri yox, paylaşmadan içeriklərlə də qabağa gedmək olur. Mən o qədər içerik üretici sanıram ki, şəxsi həyatı gizləmirəm, amma paylaşmaq ehtiyacı duymur. İzləyici də deyir ki, hə mən bu işlərimə baxıram, şəxsi həyatı mənim özümə deyil. Sən içerik üreticisi deyəndə sən türkləri nəzərdə tutursan Yox, Azərbaycanda şeydir, içerik üretməyi doğmaq sanan var məsələn, o var. Azərbaycanda elə deyil də, Azərbaycanda şəxsi həyatı. Onlara ki daha çətin deyə məsələn, içerik üretmək üçün o qədər əziyyətin altına girirlər 9 ay. Sırf nədir 70 qal gələcək. İndi mən burada heç kimin haqqını yeməyib, hamısı elə deyil. Var, var. Əlbəttə ki, pisi də var, yaxşısı da var. Amma hamını eyni tərəziyə qoymaq düzgün deyil. Elektronu var bunun quş ağızlı olan. Şey, məsələn 2-3 nəfər tanıyıram ki, ruslardan da var, türklərdən də. Adamlar 5 ay, bəlkə 6 ay, 1 ildən sonra video paylaşırlar. Amma izləyicilər sırf gözləyirlər ki, sırf o adam video paylaşsın. Paylaşanda da çox büyük keyfiyyəti, çox vacib bir şeydir. Sən Türkiyəni, Azərbaycanı bir tutma. Burada başqa bir şeydir. Mən misal üçün də necə başlamışdım? Sadəcə gecənin bir körü fərqli bir şeylər eləmək istəyirdim. Müəyyən bir müddətdə ona hazırlaşdım və öz şəxsi profilimi gecənin bir körü götürdüm, blog elədim. Və necə? Foto edit, proqramlar, video edit, bu cür şeylər paylaşırdım. Və bunun sayəsində bir çox blogger də aruzdan götürüb ora o işləri görə bilirdi. Çox paylaşırdın əvvəl. Sənin anketlərin bilməm nə olurdu, e-mailinə storyləri cəmatın qoydu, səndən götürdülər onu. Bununla da mən qabağa getdim də Lordin'də desin. Hamı storyin altında aruzun adını görürdüm mən. Onda Azərbaycanda bunu edən yox idi. İndi var. Məndən sonra, misal üçün Svetadan sonra, başqa bir influencer qız. Ondan sonra bunu... Subota nə olmuşdu? Sveta, nə? Sveta. Azərbaycanlıdır. Azərbaycan. Ondan sonra artıq bunu bu tipdə paylaşımlar etməyə başlayan səhifələr yarandı. Amma indi heç onları istifadə edən var bəs? İndi isə bu maraqlı deyil. Çünki səndə görmürəm, o gedirəndə yoxdur. Müəyyən bir müddətdən sonra, okey, mən paylaşdım, onu elə bir ki, yaşadım, xərclədim, artıq fərqli nəsə eləməliyəm. Və görürəm ki, fərqli nəyəsə edəndə belə o qədər də maraqlı deyil. Mən öz şəklimi adi paylaşım, heç nəsiz, heç bir məlumat verməz. O post daha çox izlənilir, o post daha çox baxılır. Amma məlumat verici bir postum olsun, Azərbaycan kütləsindən söz gedir, ha, o izlənilmir. Biz deyirik, qınayırıq ki, niyə influencerlər ancaq özlərin paylaşırlar. Tələbat budur. Məndə də bəzən tam tərsi olur. Məndə də sən olur, məsələn. Mən istəyirəm ki, nəyisə, hansısa bir kütləyə xitab eləyim, müəyyən bir kaya çatım, işim çoxalsın. Hamı istəyər də bunu. Tələbat da amma bu arada kəndimizi də bozmayalım, o da var. Əlbəttə də, yəni ki, insan öz şəxsi keyfiyyəti deyilən bir şey də var da. Bizim üçün var da. Məndə Instagramda ən qıcıq olduğum şey. Gündəlik həyatdan belə basic bir şeylər atım. Oho, story izlənmələri falan filan. Bir dənə verilişi qoyuruq ki, bu həftə veriliş var, getdi. Özə linksiz də atsız da, prosto şəkil qoyuram ki, şəkil ha, video. Şəkil qoyuram ki, bugün veriliş var. Kompüterdən çəkirəm şəkilini qoyuram ki, bugün veriliş var. Falan saatdə və veriliş onlayında gedin izləyin. Instagram verilir, va. Bağlayır ki, gedin izləyin də. Hələ link qoyasan ha. Link qoydun, elə bir ki, anasına soyursan Instagramı o dəqiqə. Təq elədin, link qoydun. Hamısı, hər şeyi salır. Mən o funksiyanı nə qurumsam da işlətməyəcəksə. Funksiyanı qoyub, sənin hekayəni salır aşağı, amma Instagram hekayədə də reklama qoya bilirsən də. Hə, o da var. Onu da deyir ki, qoy reklama, pulun geçsin. Mən pul qazanım, sən işin geçsin. Bir şey deyim. Mən bəzi izləyicilərim deyir ki, məsələn, izləyicilərimi izlədiyim insanlar ki, story qoyduq, baxdım, filan şeyə niyə tepki göstərmədim, bəzən də önəmli bir mövzu falan olur da. Var ya, o qədər manyak var ki, mən çevirəm də. Mənim gündəlik həyatım, məsələn, gəlim ofisə, burada hamısını açıb göstərməyəcəm. Altıncı verir ki, Ervin sağ olsun, hamısını göstərir, bu tərlanın, bu tərlanın deyə. Amma gündəlik gəlim belə, girəm Instagrama, girəm. Sözdən qaydıram montajı, o storylər öz-özünə dönür orada. Ona görə mən yəni, gördüyümü görürsünüz, amma əslində bir çoxunu görmürəm. Arzu Cəli qonağımız deyənə neçə deyək, sonra bu qədər danışdıq. Haa, bir dədə, sağ olun. Arzu Cəli qonağımız. 8 Mart özə mübarək. Bilmirəm, bir də. Kanalda abunə olun, gecəviz xeyrə. Coduraq. Stəkan qabağında doldur, stəkana getdi. Çox səhv bir zamanda. İzraf da orada. Onu yəs, kimdir götürsün ona? Makaram sığır bağlarlı, kız söyler gelin ağlar. Niye ben olmuş muyum, lo asyam karalar bağlar. Her şeyle ters taksan sonra başka bir şeyleri. Benim iPhone'um var. Bunu çıkarabilirim. Demişti ki de zeydin Kendinizim. Kendinizim.
kumam. Niye açıkdayım? Gördüm bu açıkta oturdum. Mən kafam kəlmi. Evet. Dedim açıkda takasım. Diyecekler ki ikinci saat. Yine yeni söhbət. Kendileri bir ses bozulmular. İkinci verilmiş hatta yani tepki geldi ki Yusuf diye zeytinli poğaçadaki zeytin kadar olub belli işte. Sana da 60 bin söz bilirsin yalanla. Ne olub? Az olub da. Bak zeytinli poğaçanın en pis versiyalarını beləşmişim. Səhərə qədər onun zarafatını eləyiblər. Məsələn zeytun maşını poğaça düzələn zavodun yanından keçir. Onların hamısını qızat deyə mənə. Onları atmadım sənə prosto. Adam içindən zeytin dedi. Onu bizə hazırlayan. Ballı ilə bağlı elədmişdilər. Demişlər balla o qədər əlaqəsi yoxdur ki. Ballı dedi şey alma tatlısı. Elə bir zavodun yəni zavodun içindən sadəcə arı keçib də yəni balla balla olan tək əlaqəsi budur. Tünlər yetişəndə onlara bal haqqında danışıblar. Sən nə zə bağlıva gəldin, niyyət dedin ki bu verilişini qeym izləyim. Boş video lan, boş dolayı. Oydu, bu qədər sənə yəni boş video yaralaya bilməzsən. YouTube-da izləyirsən normaldır. Əlinin. Əlimən olma. Bəs bir dəqiqə bizə nə olub ki, bizə niyə baxmamısan? O link attı mən oradan baxdım. Tamam. Ve işte sonra zəng eləməyəsən ki buraları sil zat. Burası şey, imza attırmalısın girən adamlara ki yani burada olan mövzular baxın paylaşılacaq. Sənə mən bir dənə xam hallı 6-cı verilişi ataram. Deyərsən ki mən Azərbaycanı belə bilmirəm. Hələ çox dedilər ki qonaq çağıraq. 3 nəfər mi, 2 nəfər mi? Ortaq tanışlarımız. Heç nə bu qədər. So çağırmadı. Amma o zeytun söhbətini deyən adamı hələ də tanımıram. Mən deməyim. Plan şey attı yani. Yığaq əməliyyatdan çıxıb prosto yığmaq istəyirəm. Hə bu şey dedim verilişdə şey yazdırırlar ki bunu qonaq özü yazdırıb deyəsən ki mənə də qonaq çağırma elə olub hə. Dedi evdədir bildi kimdir. Işıqlar biraz söndürə bilər çox işıq var. Starlar burada oturur. Bəlkə ışıq niyə qədər orada? Normalda ora vurmalıydı. Tamam, utandırmayayım da. Dedilər ki, Yusuf təzədən gəlsin, gəlsin. Dedik 8 mart özəl çəkirik. Dedik qadınlar üçün, qadınlar üçün nədir? Qadınlar dedik yani. Erkeği bir də bəndən. 8 mart çəkdim dedim. 1 2 3 Allah. 4 dənə qız gəldi. Yəni bu 6-ya falan çıxmalı idi. 8 dənə falan qız var idi. Hamısı yolda tələf oldular. Nə oldu bilmirəm. Daha çox olmalıydı burada qız. Bu yerinə qız gələcəkdi. Sonra yolda zaman elədilər. Saydı o. Seçənlərimiz yerbə təzənəcədir. Yaşaymış. Bayaqdan ona baxıram elə. Dedilər ki, Yusuf niyə elə az olub? Başa salamadım ki insanlara. Yusufun burada olduğu müddət o qədər olub. Ona görə Yusuf az olub. Həm də həqiqətən tələsirdi. Yusuf başqa bir şey oldu belə. Yusuf qonaq olmadı. Yusuf uğradı. Yusuf uğramışdı. Həqiqətən gəldim 15 dəqiqə içində biraz içdim. Pivə var. Əslində içmək üçün gəlmişdim. Verilişə də çəkildim. Hə, o aşırdıq. O verilişin bu yaxşı bu gün kimi şey oldu. Ağarı olmuşduq biz. Oydu. Çox qəribə idi həqiqətən. O gün şey mutasiya keçirmişdi yerə. O gün mizah patlaması yaşayırdı. Əslində kameranın arxasında olan zarafatlar daha can alıcıdır. Sadəcə çox qara yumor idi, linç olmasın deyə. Nə qədər şey kəsdim orada. İki dənə şey. Bizim Yusuflə ox da onlar danışmıyor. Tanışdığımız nə qədər 2015-ə Şahinin daha təzə pöhrələndiyi vaxtlara şey olurdu. Yenəni buraxdığı ildir 2015. Hətta yenə çıxmamışdı. Ondan daha əvvəl-əvvəl. Tayin gəlir ki, belə bir tələbəm var. Şahin bənd qurub. Əvvəllər də feeling bənd. Yox, dünənlərim Florada 3 nəfər. Hə, dünən o indi bilməm deyəsən, yəni bir yerdə işlədiyi dostları var. Dedilər ki, uşaqlar yaxşı musiqiçilər. Mənə bənd olacaqlar falan. Yox, uşaqlar yaxşı musiqiçilərdir. Şahin... Demirəm, bu bənd qurub. Mən bənd kimi düşünmürəm, çünki yenə Şahin Əlizadə adı ilə çıxdı yəni və ya... Hə, arxada bir bənd var. Dedilər bu uşaqlara bənd olub. Yox, yox, əslində uşaqlarla bir yerdə işləyirdim, zaten məşq edirdi. Çox köhnə bir Azərbaycan sözləsində bənd olmaq. Bənd, heç nə, yəni yaxşı çıxıb deyəsən. Yəqin artıq genişləməyə çalışır da iş olar. Şey, işi genişlədir. Yani iş olaraq Şahin. Niyə? Yenə Şahindən gözlədiyimiz fərqlidirlər. Gey ad gün. Gey ad gün o idi. Çox qəribə idi. Sonra elə bu oradaydı. Sən nə güzəl. Oradaydın sən də. İş niyə? YouTube-da izləyib eşitmişəm. Danışmışıq biz burada. Eşitmişəm. O geylərdən biri mənə idi məsində. Elə bir şey olmuyor. Sadın şeydi. Baxarsınız bu zarafatları da kəsəcək. Yox, niyə? Kəsməlisən. Adları bipləyəcək. Mən belə bir verilişdə otura bilmərəm artıq. Tam uzanmıram. Şahin gəlir ki, belə bir tələbəm falan filan var. Bayağı da genç bir çocukdur yəni. Şəxsiyyətin qalıb hələ o vaxt ki. Dəyişməmsin hələ. Yaşınca. Baxın sizə göstərəcəm. Göstərmə. Uşaqlıqdakı şəxsiyyət göstərmə. Üstünə şey asarlar sənin. O qədər köhnədir ki, bu il yox, gələn il dəyişirəm artıq şəxsiyyətimi. Yəni bayaq saçım çox qısa, çox yəni izah eləyə bilməyəcəm. Çox balacayam da başa düşürsün. Dölük oxuyor. O böyümək söhbətində bizim bir dənə tanışımız var idi. Bir dəfə bu Yusuf məni 2 ildir falan tanıyır. Yusufu da 1 ildir falan bəlkə daha az müddətə tanıyır. Məkandaydıq Yusufun daha ilk çıxış elədiyi məkanların birində. Lan bir baxdım mənim eynəyimi verdi sənə zəhmət. Pulluq amma eynəyimi də taxım. Allah. Belə normal. Nə qardaşım, hastaysanız gəlməsəydiniz. Oturmuşuq Yusufla bir dənə qız gəlib tanış. Bildin də söhbət kimə gedir? Hə, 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 bildim. Oturduğum məkanda qız gəldi. Bu da qız gəldi məkanda. Biz də bir iş danışırdıq hətta. Biz həmişə iş danışırıq bu arada. Yəni. Sonra nə oldu? Qız başladı yanına ki, oğlan deməyə ki, bir də bizdən çox da böyük deyil ha qız. Dedi ki, oğlana göstərib. Bunları mənim əlimdə. Belə bir şey yoxdur. Bir dənə bura. Yox, oğlum, Kadirdə var idi kəsin. Toyda içməyən. Toyda içməyən bir masa olur, hə, belə indi ailəyə görə. Orda o ailənin bir daydaylarından biri qırağda süzür, hə. Dostlar çaydı.
hardan geldiği belli olsa dedim öz saçı da uzundu diyemiyorum. Sarı olsa yine bas sarı da var aralarında diye oradan da yırtıram. Okay. Sen nohut mu yiyeceksin? Nohut sarı değil akı. Kız dedi ki bizi gösterir. Bunlar benim elimde büyüyüp. Güzel. Güzel değil. Bakın. Ya mesela ben de kaçtım dünya bir sensin geldi böyle. Kız kaldı be. Dedim ben bak abşe. Bu boyda bıklı sakallı adamlara geldi ki bunlar benim elimde böyle. Sanki de öyle bir iki de tanımır da bizi. Oğlan kaldı böyle. Çünkü ne diyor ya buna falan. Dedim bizim illa neyimizse senin elinde böyle bilir. Ama özümüz yok. Ben de bu aralar elimde büyüyüp sohbetini çok eşitirim ben. Ben her zaman bağlı. Mesela çok kendimizle bağlı normalde. Ben bu aralar ben de çok adamdan eşitirim. Baya köhne dostlarım tezden beri, köhne tanışlarım falan birden bire tezden olduğum mekanlara falan gelmeye başladı bu arada. Gel ve sohbet edilir falan. Yeni dostlar, yeni dostlarımla tanış olanda başlıyorlar böyle eller. Diyor ki bu böyle uşağıydı ne bileyim ne geldi tecrübesi falan. Diye ben de düşünüyorum ki göresen ben meselemde indi gelip 30 yaşına gelip çatalım. Hardaydınız da o vakit mi? Hansısa bir tane birini gösterip çok utanırım hemen öz adıma. Yani biri hakkında böyle diyeceğim. 30 yaşında bir demir tipi bunu. Yani yaşlılarımız diyor. Aslında yok yaşıt da değil de tam olarak. Ha. Ama yani şey var. Ben olgunlardan hoşlanırım. Diğeri 5 ildi falan. O 5 il hardaydınız. Sonra bir sen bir tane tanışınla tesadüfen şey oldu. Hatta bir defa akşam gecenin bir vakti uyku tutmuyordu. Yusuf'ta bir tane karakter var düşün yani. Yanımda bir kızla giderim. Yusuf odaklanıp bana. Kız da Yusuf'un dostudu. Yusuf hiç bakmırdı. Yusuf'a belelirim. Odak mendedi. Fokus. Sohbet ediyor. Terlan oldu. Sohbet edelim. Ben gördü diye Terlan elimden bele gösteren. Bakmır. Çok garip. Gerçekten bakmırdım. Dedi abi bu hardan. Uşaklık dostum ya. Sizin yoldaşımı gördüm. Ne kameram bağladı. Selep kesen miydi ama? Damda oturmuştuk. Bir yersiz. Yok bayağı bildiğin klişeye çıkmıştık. Yok yani. Twitch'te özde ha. Klişe var. Orhan gire salam ha. Orhan abla salam. Önemli bir dostum gelip. Diyelim öyle dedim ki o arkadaşı şekildi. Ya dedim şeydi yakın. Şu şeyde oradan şehir manzarası. Ama öyle verişler de var da. O kadar yani öyle stüdyolar görürler ki olsun öyle bir sinir. Televizyalarda verişlerde öyle bak. Musikisi olmasaydım santehnik olardım. Bu arada o soğan berçli o soğan cevabı vereyim. Şeyde Elif abi de malyar olardı öyle bir şey vardı. Demişti öyle bir şey. Demiştim ben malyaram ne diyeyim. Ben de son verişe bakmamışım. Yandırdım görsen. Son değildi o üçüncü veriş. Bence dibe ben kesmişim ama o da olabilir. Ben şey olur. Hiçbir verişe mesela koşulduğum verişe hiç bakmıram da daha sonra. Hatta bir tane filmde oynamış an. Düşünün film iller evvel çekilip bu yakınlarda patlattı. Soyuk güneş. Bilmem geçtim siz yoksa. Orada sadece taşıyır mı da? Adım belki istesen vermezse problem değil. Yani o filmde çekilende sadece kim çekiyor? Sadece bilmiyorum da kim çekiyor. Manyak. Bana dediler film var çekilirsen köyüne bir dövre aitti. Yani 1960'lar yoksa 1890'lar ne bileyim 30 saniyelik kadrım var orada. Filme ümmetle bakmamış ha. Yaxşı film olduğunu barda da hiçbir fikrim yoktu. İndi yalan demeyeyim. Biz buradayız ha barda uşaqlar. Ben sadece bana gönderdiler o 30 saniyeye. 30 saniyeli videonu bana kesip gönderdiler. Ben sadece öyle baktım o filme. Adam bir filme çekilir daha sonra filme bakmaz yani. Mevzudan hiç ne ben deyiblər ki gitarı ifade etsem falan. Netflix'te var. Biz ancak Exxon. çok yakışı bir şey dedim yani fikirler. Soyuk. Öz Apollo bilirim ben normalde. Bu mu? Geçen adım bence. Bu mu? Ha. Neçe saattı? 2 saat 5 dakika. Gel. 2 saatlik film o var. Şükür dağla bu. Senedli film de. Senedli de. Tek pasportu var yani öyle. Hemen adı. Travas var bes. Alkollü bakmak olmaz filme senedli. Alkollü. Demiyorlar her mevzuda bir hatıramız var. Kulağım içim emeyip. Kulağını bileyim. Sırka değil de o. Kulağım memem ne bilmiyorum. Bir şey var yani. Çok sertler ya bu aralar çok sert. İnsan insana böyle bir şey yapmaz. Hadi buraya gel. Biz bırak dene. Dönmeyiz iyice. Görünür. Ha tamam Revan konağımızıydı. Sonra diyeceğiz Revan çağırmadınız. Revan da geldi. Ya arkadaş. Artık çok. Konak olmak için fake hesap açıyor. 3 süre kadar. Oydu. Ben ele musikçiler tanırım. Ben ele blogger tanırım. Ad çekmeyeceğim. Mekanlarda bazı musikçilerin bir neçe dostum bir neçe fake profil açıyordu. Mesela tutaş ki 5-6 dostu var. Herisi özüne 3-4 fake profil açıyor. Ve bir mekana yazılar ki bu adam sizde çıkış veya bu grup sizde çıkış edecek falan devamlı bunu soruşurlar. Ki o gruba karşı terap oldu. Bu bizi ne yapışladı? Bu şehir efsanesi var ya. Garagan'ın ilk kitabını neyse satmağıyla bağlı. Hmm. Eşitmişsiniz mi Medo onu? Garagan'ın böyle bir şey. Garagan'ın da işte sen ne tarih yani bilmirsen. Hakikaten Garagan izlese özü yazar ki doğrudu yoksa yok. Kitap yazmıştı ve ilk kitabı bilmem A'dı da ilk kitabı diyorsun. Sonra geldi B. Adam gelip kitap evlerine kitabın satışa vermeye için. Hiç kim almayın normal olarak. Hiç kim tanımırak bu adam. Adam da 10 tane dostunu götürüyor ve gün aşırı o 10 dostu gelir
hemen kitap evlerinden Karagan'ın kitaplarını soksunlar. Ama böyle bir şey olur. Kitabı almayıblar. Deyip Google kalsın burada. Ben bir daha maşınımı getiririm. Buradan size bir şey götürürüm de yani. Elimde aparmayayım. Çünkü bir şey değil. Öyle bir şey girip mağazaya. Deyip onu da gözümün bir daha maşınımı. Neyse bir şekilde bunu götürecek. Nəqliyyat vasitəsini. Daha zeplin getirir neyiniyse. Hem Mehmet dostları kalsa kalsa galiba. Burada Karagan kitabı var bilmem ne şey. Yazsın bırak Mehmet öz kanalıyla. Karagan müzik. Öz kanalı kalı. Bir deli Karagan izleyicisi var burada. O sen izleyir ha. Bunun için de o menden işler. O diye dedi. Senden faydalanır ya bro. Senden istifade ediyor. Bunun İngilizcesi var ha. Biz mi seninle o vakti niye dedin zaman idi? Emelli rekabet. Rekabet diyor. Sidik yarışı için bir şey vardı aramızda. Sonra büyüdü dedi ki ya o değil de. Sonra gördü ki bizsiz bu ortam olmayacak. Baya biz Terlan'la kırıştığımız vaxtlar oldu. Ama çok boş oldu. Sen grupun vardı. Grupundaki uşaqlar götürüp grupun sayfasına mənim follow elədiyim tanışım kızları da follow atırdılar gecenin üçündə. Ha bu arada bir dənə söz deyəcəm aha. O basis var deyə sizdə. Gecenin üçü kız bir tema bir şey nedir? Kızın profili mende de private'dir. Girmişem Yusuf'un o vaxtı grupu vardı. Grupun seviyesine girerim. Var başka bir tane de verirsen bana. 9'u vardı onun. Ya Kenan Zahmet olmasa yok. 9 vardı. 9 varsa 9'u. 9'u ver ölsün bu. Bunu hamın adını çekeceğim birazdan. Hadi başlayalım o zaman okey tamam. Bütün gece 3'ü kızın profili mendedir, dostumdur. 5'ün profili mendedir. Ulan bir baktım gece 3 uyandım, Müslüm grupunu follow. Bir de girdim, baktım grupun follow verdiklerine. Benim bazı böyle ucgar yerlerden böyle tapdığım, takip edeyim açık profiller var. Açık profil birbaşa getir. Ulan bir girdim, yazdım grupa, şimdi grupta çok... Bu arada grupun mende tatısı var, filleşin. Sonra yani o grupla şimdi hiçbir alakam kalmaz. Grup devam edilir ha bu arada, ben siz devam edilir. Filleşin yani... Ben single'a geçerim, grup sevmirəm artık. Ya bir de bir söz deyim, ben her zaman grup sevmişim. Ama bir növ aslında... Biz Arafat Ali'ye yazalım. Karşılıklı səhvlər. Biz Arafat Ali'ye yazalım. İnşallah. Çok sağ olun. Linçin yer ye bunu. Siz deyin bunun linçin yeri yoksa. Kesen verdik dedim ki Rus kızlar bilmem ne. Sen gayetin ben ancak Ukraynalı. İndi vəziyyət görsən de ölkədə. Bunun linçin yerim, yemeyem. Deyin. Yemərəm. Onu bir de deyin. Murat. Deməli Şahin. O kadar böyük seçen değil. Bakala sür. Sen neysin kutar da. Biraz şey ol, köpüksüz olsun diye. Yandırmamağım bu kadar. Yusuf kesen böyle iş gayetim. Rus kız söhbəti döndü bilmem ne oldu sen mi? Kreston direği bana sıfır park etmeye denilen şey var. Yusuf bu da gomel deyip mene park edeyim ama. O defa böyle işte gayetim ki ben Rus kız ne deyim. Anca Ukraynalı bilmem ne al ölçenin vəziyyəti. Çok lazım pis. Dəhşət. Tabii ki ben siyasetle hiç var maraqlanmamışam deyip. Bilmem bu mevzuda Rusya mı haklıdır, şey Ukrayna mı haklıdır. Siyasetle maraqlanıp bunun aralarında için. Aralarında çok uzun bir... Ama size bir söz diyeyim. Ben bu aralar görürüm bütün ölkə mesela Ukrayna'ya desteği olur. Mesela. Sırf kızlarına göre elisiz. Yok, Ama Ukrayna mültecilerini Azerbaycan'a davet edeyim. Teşkil edirəm ki. Namazı kızlarını. Biz kontrolla. Bir de ama bizde bakın böyle bir şey var. Bizde şuur altımıza yer edilip ki her zaman filmlerden olsun. Filmlerden olsun, çizgi filmlerde olsun. Uşağıdan bugüne bakın. Sırf Yusuf'sun ha. Güclü ve varlı olan herkes pisdir. Kim daha güclüdürsə, yani kolunda gücü varsa veya ne bileyim fiziki olarak, ne bileyim ordu olarak gücü varsa veya pul olarak çok gücü varsa bütün filmlerde bu adamlar əclafdılar. Belki de nisbətən elədilər. Bilmem hiç. Xəbərim yoktur. Sadəcə əminəm ki məsələn bu insanların əksəriyyəti kör-köran olaraq Ukraynanın tərəfində durur. Niyə? Çünki Ukrayna daha zəifdir deyə. Məsələn biraz Rusiyanın içində boğulur deyə. Bizdə bəlkə heç mövzuna xəbərləri yoxdur. Bəlkə də ortada olan dövlətlər arasında olan mövzularına xəbərləri yoxdur ki heç vaxt onsuz da xalq xalqa heç vaxt düşmən olmur. Sistemlər bir-birlərinə və dövlətlər bir-birlərinə düşmən olur hər zaman. Amma hər zaman belə bir şey düşünürdü. Yəni güclü olan, varlı olan, bir şeylərə sahib olanlar gözümüzdə çox pis insanlardılar. Halbuki şey deyim, topladığı söhbətləri bunun açısı generaldı. Ona göre bizi şey deyir. Amma şeydə point blankdə. Amma sən bir şey demədin. Point blankdə generaldı. Ya ya. Hətta general oldu. O nə vaxt oldu? Nə soxurdum öz bağda? Or general. Polkovnik də. Polkovnik də mənə general deyir. Kendine general de köşemiz harf atmış be. Benim dostum var. Burasına Kurt Cobain'in cümlesini yazıp ki kes bakire kalmır. Hayat en sona hamımızı belə deyir. Neyse cümlesi var. Adam burayı İngilizce formada yazıp biz de her defasında geçer bir söhbət edirik. Ya da en gaga bir cümle işledirik. Sonra deyirik ki Kamran bunu da sinəvə yazarsan da. Bunu da sinəvə yazarsan da. Sen öyle misin? Kamran dedin nasıl? Kamran dedim. Ha pardon. Aslında sen Kamran'ı tanımırsan. Soft rock? Yok yok yok. Bluesman'ın iyi bestekardı. Kamran soft. Bu arada neyin yerin de o? O Elif Ayık bile. Zengi hep soruşursan ha? Elif Ayık fikirleştirmiş de benim. Soruştuk senden harladı. Zdrasti my dragi. Alo. Zdrasti. Alo. Hadi ha alo ha. Artist yeremedi yaxşı. Bilir ya alo. Bizim benim Terlan Demir'e alo diyeyim. Adım Alo'dur. Ben Terlan Demir. Alo. Zdrasti. Zdrasti sen. Ne zes? Normalde o baskak. Ben de bırakayım durursa. Ne zesen? Moskva'da yaşamış olan birbirine. Sen de mekan açmışsan, hayırlı olsun evvela. Aa çok sağ ol. Azim. Hardin işittiniz. Ah siz bu şey neydi? Neyse o
ne? Var da. Ne oldu? Joseph konağımızdı. Dedi ki şeydi. Ama indi burada değilim. Duştadı. Elsin buradaydı, o da duştaydı. Yusuf'la bir girmişler. Şeydi o zaman. Kovarda diyeceğim. Yusuf dedi ki bəs mən böyük ümidləri tək çıxaracaqdım aslında. Sonra böyük ümidlərimi. Sonra Ali geldi boş ümidlər elədi. Adam böyük ümidlər dedi Ali eşitdi. Özür istəyirəm. Böyük ümidlər şey Orxan Zeynalının mahnısıydı. Qarışdırdım. Dedi ki mən ateş oxuyacağım. Sonra Ali geldi. Böyle oldu. Elsin dedi ki mən hiç bəyənmədim orada Ali'nin ifasını falan. Ola bilər bunlar bilirsiniz normal hallardır. İnsanların düşüncelerini örmekten yanaşıram. Ama ben bu dakika vekilimle danışacağım. Ben o görüntülerimle... Vekil de buradan da. Aha. Birbaşa bu meseleye hüquqi qiymet veriləcək. Ne kadar qiymet mesela? Denar şeyliyək. Belki indirim olar. O şeye. Vəkilim bilər də əzim. O da mən hesablayayım. O həkimim. Bir də buxaltır diyor ona baxan vəkil deyil. Hesablayır şəhər deyər. Mən o da bir də gözü mən vəkilmə verim. Vəkilmə telefonu verim də. Vəkilmə verim. Yani. Alo. Alo. Əli Faiq Mirzədir. Alo. Mən ən böyük fanınızam sizin. Yəni istəyirdim sizi burada bugün görüm ama yox. Ən böyük ventilyatoru da fan olaraq. Mən sizin çıxışlarınızı hardan izləyə bilərəm? Mən tapa bilmirəm Daldan, Instagram. Bloklamısınız deyəsən məni Instagram-la. Bu evə getsin, blokdadır indi. Bu evə getsin şey eləyəcək. +99 4 o kanaldan başqa harda istəsən izləyə bilərsən canım. Bildin kimdir bu? Siz sağ olun. Tanımazsınız məni? O da özünü tanımır aslında, boş ver. Yox. Yox, mən tanımaq istəmirəm o insanı. Ciddən tanımadı. Ooo, de getin, hə, lazım idi sənə. Tanıdım. Ama ne bileyim, mən bir dənə çağırsaydınız, gəlib orada sizə qəşəng sözlər deyərdim, ama efir deyirəm. Yox, ehtiyac yoxdur, mən istəyərdim ki, gəlməzim deyim. Elçin oradadırsa, Elçin'i xüsusi salamlayıram. Elçin düşdədi, birazdan çıxacaq. Salam, bro. Və təşəkkür edirəm ki, bu gözəl mahnını bu qədər gözəl şəkildə işləyib, həqiqətən. Mən bilirəm ki, ondan başqa... Kəstim indi. Sən nə qədər utanmaz, aç imkan verdə, zəng eləmsə, qoy mən danışım da. Bir saniyə gözlədirəm. Bu adam söz kəsmək üzrə bir xalq artistidir. İmkan verdə, təşəkkür edeyim də adama. Hə, neysə, həqiqətən... Bu mahnını başqa heç kim belə gözəl işləyə bilməz deyə düşünürəm. Təşəkkür edirəm. Və fürsətdən istifadə edib Yusufu salamlayıram. Salamlayıram. Rəvan da oradadır da, səhv eləmirəmsən. Bəli. Yusufun kəndisi də buradadır. Düzdür, mənə qədər heç kim kalabalıq gələ bilməz ora. Mən hər salamlayıram. Görürəm, amma... Eşkincə, boşanma davası da söhbət gedir o verilişdən sonra. Bəli, elə bir məsələ var. O da hüquqi qiymət veribsə deyəcək. O qiymət verəmiz var. Prokurorluq zatsan, bəs... Uğurlar sizə. Çoxdur. Bir də şey deyək. Bugün sən ola bilmədin təəssüf ki, çünki çağırmamışdıq. Sən... Sənin belə çağırsaydın da tezə obyektimdəyəm, gələ bilmirdim. Gələrik, problem deyil. Sənin Yusufla oxuduğun mahnı vardı, boş ümidlər. Bugün Əli Faiqi mənə əvəz eləmək istəyirəm o anda. Halallığın verirsən. Təbii ki. Üzr istəyirəm, Əli Faiqi əvəz eləyəcəm. Əli Faiq Mirzəni yox, çünki bir 10 kilo falan almalıyam o Mirzəni də əvəz eləmək üçün. Sadəcə Əli Faiqi əvəz eləyəcəm. Yox, sən Əli Faiqi ümumiyyətlə belə fiziki baxımdan və mənəvi baxımdan əvəz eləmək baxımdan, amma beton yetməz. Boşluğumu doldurmaq istəyirsənsə, təbii ki, biz bu mahnını xalq üçün oxumuşuq. Xalqın ehtiyarına vermişik. Şeydəki, Marvel'daki halk. Yaşıl. Olsa soyuqdur, hal-hazırda obyekt soyuqdur və biraz da sənin bu zarifatlarım mənim burada donmağa doğru gedirəm. Ümid edirəm ki, bir də mənə verilişə çağırsan. O mütləqdir. Yusuf belə gəlirsən, niyə gəlməyəsən? Hə, yəni, və mən inanıram ki, orada daha çarpıcı açıqlamalar verəcəyim inşallah. Və hüquqşünasımı da gətirəcəm bu dəfə, qoy yerində olsun, qiymət versin bizə yerində. Həzəf akvadin varsa onu da gətir, yığdın hamını bıraq. Onu da gətirərəm, amma rəvanı da Allah bəlasını verməsin ki, mənim verişmə gəlmədi, Yusufun verişdən gəlmədi. Yox, söhbət bunadır, rəvan gəldiyində bizim xəbərimiz yox idi, bilsəydim məsələn qapıdan almazdıq. Prosto belə bir söhbət var ki, Yusuf dedi ki, rəvanla görsəcəm gəlsin, gördü ki, rəvan tək gəlir, deyə okey gələ bilər, problem deyil. Bir də şeydir də. Nə gözə, onda bütün qadınları təbrik edirəm bu gün. İrihan, hə, bu 4 dənədir, bir də şeydir. Bir dənə kanala abunə ol desin, dənən abunə olsunlar. Kanala abunə olun, like atmağı və şərh eləməyi unutmayın. Tamam, özü və yaxşı, bax, birazdan bəlkə alınsa məkanıva da gələrik. Öpür sənə bütün biləcərini sakinləri və 990-da izləyiciləri. Öpürəm, çox sağ olun, sağ olun.
İndi deyəcəklər ki, Veleşə Yusuf sağırdı, Əlif Ayaq'a yığdı, Əlif Ayaq danışdı. Amma sən mən çox pis oldun, çünki sən Əlif Ayaq'ı qonaq eləyəndə məni çağırmamışdın. Yani mən daha doğrusu, mənə zəng eləməmişdin daha doğrusu. Də, saxlayın, Əlif Ayaq ikinizə də yığdı ki, gəlin mənə gitarda müşahidə edin, haradaydınız bilet? Mən Əlif Ayaq'ın üçünə də yığdım, heç birinə həmən gün zəng satmadım. Okey, bombaydı, buna görə söz deyəm mən. Baxın, yine Türkiyədəyiz. Antalya'da. Yusuf ev falan müşahidələr həll eləyir, gəl gəl. Kirayı ev tapıram. Axtaram daha doğrusu. Çünkü otelde kalmağa artık pulum çatmır da. Yani isterseniz 2 hafta falan otelde kaldım değil mi? Çünkü hiçbir şeyden anlaşım yoktu hele yani tam olarak. Daha mı deyir ki gence ev vermirik, ne bileyim subaya ev vermirik falan. Türkiye'de çok geldi. Subay derken zabit olarak suba yoksa... Yani ancak yukarı zabitlere veriyor. General kimi, o da şeydi. Evi o vermedi hele esas. Evde bir nefer tutacak ve seni en az iki nefer ekstra olur, artı iki. Bak öğrenci değilim, öğrenci olsam mesela... Ama diğer öğretmendi falan. Onu diyorum da yani öğrenci değilim. Ona göre ben adamlara dedim ki bakın ben öğrenci değilim. Ben başka bir ülkeden gelmişim. Adamlara izah edeyim. Yani ben başka bir ülkeden gelmişim. Burada işleyeceğim. Musiqiçiyim. Bunu eleyeceğim, buna eleyeceğim falan. Adam illa tutturup ki yok ne bileyim de. Teksiz, subaysız ne bileyim de. Yani aslında falan. Vermiri, vermiri, vermiri dedim. Çok da. Sen niye söylemiyorsun? Elif Ayık sen söylemiyorsun. Yok çok bir söylüyorum ben biliyorsun. Lan dedi denize gider bilmem ne ben de şey short falan aldım. Girmişim mağazaya. Mene karakteri bak da bunu. Girmişim mağazaya bir şey alıram. Ödeyeceğim adama kaydı belli. Ne, diyorum ne kadar kıymeti bir kıymettir belli. Bu zengin buna fazla deyin. Durma her mağazda bunu deyin. Ve adam da şey iplenir sonra gidelim kasaya ödeme. Bir de bankın gold kartını göster. Adam şeydi lan bilsem çok diyordum. Her yerden de her mağazda deyir deyir aşık. Bu zengin buna fazla deyin. Mesela bir tane dilenci yakınlaşır falan ben terlanı yolluyorum. Gel onda istediğin kadar pul var. Orada şey olmuştu bunu bilmem sizin yeri yoksa yok. Harbi de maskeletli yani. Bir tane hala. Başı bağlı, kasklı. Ağzında sigaret. Bombaymış be. Yaşı uyandı böyle. Bir getdi böyle. Ve böyleydi. Bak özden. Bak böyleydi. Yaşı uyandı böyle. Ve hala çok rekabetçiydi. Bize bakırdı böyle. Ve şey söhbeti var öyle. Bunun linsini daha giysim çok bombadan. Hızlı ve imanlı. Hızlı ve imanlı. Getdi. Skuterla 50 cc de. Yani ne kadar gaz verebilirsin ona? Çünkü avtobusdan yaxşı gelirler. Yani hayatımda gördüğüm en böyle absürt şeylerden de maraqlı geldi. Bununla biz Antalya'dan ben İstanbul'a gelip tanış olmuşum. Bununla dedim Hamza ile de. O Hatay'dan gelen kardeş var ya. Hatay yapıp gelip. Politeknik'te okuyor. Şad olun. Politeknik'te okuyor. Politeknik'te? Çetin de. Mesela yani necə olur orada? Yani şey hayatta kalmak. Hayatında en çok kızı bugün gördü. Ne düşün bir arada. Yoktu çünkü orada. Vay wow be. Müəllimlerden başka hiç kız yok. Vay be bro sen de politeknik düşünende deyirdin ki o Azerbaycan'da bir vergi Azeri kızlar falan gel politeknik düşünsene. Azeri kızlar mı? Mesela yok da adam indi mesela öyle bir kafayla gelip mesela bir şeye düşebilir de politeknik'e de. Ben indi yalan olmasın da üniversite zamanında üniversite okuyanda çok ergen idim. İstersen ben dedim ki yeni ortam, yeni tanışlıklar, yeni dostluklar falan düşünürdüm de. Sen de onu düşünen de isterseniz aklından kızlar da geçirirdi de. Gelip politeknik kim bir yere düşen de yadırgadın da biraz ha. Yurt dediğim bak bro böyle bir şeydi. Bak bizde şey zaten yurt, bak bizde zaten yurtta oğlanlı kız diye bir şey yoktu. Fikirler iki kat oğlanlı demeydi yurt başarışlı. Ama bu baba yurtta kalır yani. Yani mektebde veya üniversitede xadime de olsa kadın görersen ama yurtta hiç kim şey, göremez. Karaltı yani. Görür diyeceği bir şeydi kadın var. Kızı bir tane görür bir liftte görür. Mertebelerde lifte basarsın. Yurtta ancak şeyde kızları harada görersen. Kardeşler soyunma otağının kapısındaki şekillerde böyle. Kadına inanmam. Ama eskerliği de yok. Çıplak manken karıştırdın onu. Mesela bizde böyle bir şey olurdu bak. Daha bu köhne grubunla köhne grubunla olan vakti mesela 4-5 yıl evvel bize dediler ki Diller Üniversitesi'nde konserte gidersiz bilir diye. Oh eş daha da. İndi Diller Üniversitesi mesela bizde belet anlar da full kızdı elə danır. Slavyan dahil. Yani Slavyan Üniversitesi'nde indi bilmem neyim. Ezinin zamanlığı. Mesela bizde her üniversiteden bir garibə bir şey var. Mesela Xəzər Üniversitesi'nde ancak pullular okuyur kimi. Ya da adada okuyan sadece pulludur kimi. Ben nisbətən işimə yaxınam. Ben turizm okumuşam. Ya istərsən xidmət sektorundaydı. Biz hamımız belə kul köləyik. Boşa düşürsən. Hatay. Hatay yapıb. Bu kadar böyütmüyün. Mence anlaşırıq. Hatay şey, anlaşırıq yani. Hatay. Suriye sınırı böyle. Doğu Hatay lisesi. Anadolu tarafı düşün. Doğu lisesi de yoktu onda. Suriye'nin yakınında. Güneydoğu. Ya güney tam güney. He tam güney. Akdeniz de vardı bir tarafında. Oradan bir de haritanı açın. Yok. Ya hele yok haritanı bura veririk. Yok verirsen de hemen baktım burada. Veririm al. Tamam bu isteğe harita verin. Ve karşı verim haritanın montajını el eleyip bak Hatay bura düşsün. Kesireyim mesela buralarda. Hatay buradadır. Neyse de Hatay yapıp adam buraya gelmeyle. Politeknik'e Hatay geçiş. Yurtta kalmak necədir bro? Asandır. Özel, özel yani, yurt. Özel, bir özel yurt. Ve babat yurt yani. Ha o zaman bir otaqda neçə nəfərsiz? Ama hərəsinin alanı bura boydadır. Bunu nə politeknik'e götürebilirsiniz? Lan yurt politeknik değil. Özel başka bir yurt. Ha başka bir yurtdur. Yani yurda götür. Bro her adama bu boyda otağı düşürsə mən bəs. Mən otağı bir tane ayrıca şey edeyim studiya açarım orada. Ne kadar aylığı? Göşün.
Oğlu yatır, orada otaq götürüb obyekt açırsan məsələ. Antikafe açırsan, bas. Bu yurdu bağlanmışdı karantin vaxtı Türkiyədə. Getdi jandarmanın orada evində qaldı. A bro, biraz başınızı işlədin. Siz orada otaq otaq götürüb obyekt hər otağını event hall eləyə bilərsiniz. Yani biz nəsə çevirə bilərsiniz bu işi. Geçen defa bu Ukrayna ile bağlı olan mevzuda bir Türkiyeli vatandaş yoruma birisini yazmıştı. Yazmış ki Suriyeli kardeşler bakın deyir örnek alın. Ukrayna'da savaş gedir ama Ukrayna'da hiç kim mülteci kimi başka bir yere gitmeye çalışmır. Korunacak kadar şeydi de yani kutsal bir yer. Sadece bir sen ne garibe geldin. İndi Ukrayna'da mültecilerin gitmemeyi yani onların daha cesaretli olduğunu gösteriyor şeye karşı. Suriyalılara karşı. Otomatik de Suriyalıların böyle diyeyim de şey nüfusu daha da düşür. Nüfus yok ya. Bulatı. Şöyle, bulatı da yani nüfus bizdeki nüfus başkadır sizde başka. Yani. Nüfus sizde adam sayıdır. Bizde saygı kimi bir şeydi nüfus. Hı. Hürmet yani. Ha, öyle nüfus. Öyle bir say olarak nüfustan gidiyorsun. Karışır da her şey birbirine de o dilde. Bu mənim dostumun, mənim dostumun bacısı yazıb sözlərini. Dostumun özü də bəstəliyib. Onu biz o vaxt Nurlan günlər oxuyurduq. YouTube-da bilirəm harda var, heç kimə deməyəcəm. Sənə atarım. YouTube-da var, həqiqətən. Demə də harda var. Adını belə tapsaz. Sənə atacam da, yox, sənə atacam. Sənə link ataram. Sizi burdakılara atacam obşi. Sənə atmayacam da, nə sən? Amma pis çevirən var sənin. Ona gedir. Birinci qayda, heç kimə heç nəyə göstərməməkdir. İkinci qayda da göstərsə də verməmək. Yox, yenə heç kimə heç nəyə göstərməməkdir. Ha. Bir də üçüncü qayda deyin. 2. Sən oxuduğun mahnı var deyə burada. Onu mənə istədilər, vermədim. Dedim, oğlum, zapis məndə deyil, vermirəm. Hə, paylaşmaq üçün. Prosu dinləmək istədilər. Dedim ki, gedin YouTube-da dinləyin, vermirəm. Sırf ses kaydını istəyirlər. O yanında Zoom 0006 yazılan şeyi istəyirlər məndən. Dedim, ala. Bir məlumat vermək istəyirəm. Səsim gəlir ora. Deyirəm ki, ona buna mahnı atım. Yoxla, gör səsim gəlir. Axşamınız xeyir. Qaybedə gülmə, hoş gəldiniz. Yox, doğrudan dostlar, mən yayda elə buradan da fürsətdən istifadə edib deyim, yayda bir albüm proyektim var. Və o albumdadır bu həmin erotik mövzuda olan mahnı. Dəyərlə, bir icazə versən. Çəkənmə deyə ağıram ki, olmadı o. Kaybet, buna ona girir yaz qala. O şeyə baxdın, Sadiqinə paylaşdığımız var idi. Ha, yazdın nəsə. Finyanı yazdılar, o deyə uşaqdan görüşdürsün. Pinhani'ye sözüm varsa ben buradan diyeyim tek. Niye adın Instagram'da Pinhani takipti? Sadece bu mama. Şeyde aktif liker olur ben ne bileyim. Bir de takip atın falan. Ne zeng eledi ona da. Sinan Kaynakçı açmayacak telefonu. Sinan Kaynakçı da olmadı. O Mongol halklarının bir oxşayan belə qaqaş. Bığları belə düşür. Hə, amma o şeydir, knopkalı telefon işlədir. O knopkalı telefon işlədir. O qaqaş, yani vokalistidir. Vokalisti. Adama diqqətlə baxsanız. Adı odur. Belə gədim. Türk xalqlarından bir görüntü var. Adamın saçı qıvrızıqdır. Bunları belə gəlir, belə çinlilər kimi də, belə düşür. Konsert paylaşımları da bu. Ha, indi... ha, Instagram bu işlədir də. Aa, bu şey Barış Özcan deyil o. Nə Barış Özcan? Xəstəsən. Yox, bir şeyə bax, bir dənə burada durub verir. Siz də baxın. Bir dənə zoomla da bura. Bir dənə ora zoomla, bir dənə ortadakı adamı götürsün. Barış Özcan oxşamır. Bunda qədər açıldı. 135-dir o. Bu da içində bax, bir dənə şey deyə. Lupa yoxdur. Deyə bax da. Obyektivə lupa deməyəndə nə bilim. Sən hər zaman kəsməyin bunları, xahiş edirəm. Çıxıb getmək istəyirəm. Kimdən xahiş edirəm? Orada mən silah zoru ilə. Xahiş eləyim, mən kəsirəm onu kəsəndə. Kimdən xahiş edirəm? O sən şeyi mənə göndərərsən. Əlif ayağa döndüydü. Kart da mənimdir. Bu adam məni zorla saxlayır əlində, silah zoru ilə. Zor silahlarla necə? Zor silah. Markası odur da, zorlu sentadan almışıq. Üf də. Kelebek kadar ömrünüz var. Sevmek lazım hemen başlayın. Ama gider diye bu. Doğru mu? Severim ama. Ha tamam. 14 yaşımda en çok dinlediğim. Değil ama yani bir filmde çok böyle bomba mahnıdır. Sen her zaman dildesen, gelde gerherde sensen, gören hansı eldesen, hansı şehirdesen. Sen her zaman dildesen, kalpte gerdesen sen, gören hansı eldesen, hansı şehirdesen. Ahı yoksan bu şehirde. Ben bilsem ki ben gittim bir kafeye,
Bir gün evvel bir gün sonra gitmişsen ya gideceksen. Ben geçtim o yollardan öteceksen. Ah yoksan bu şehirde. Kaç bilsem ki bir katarda, bir vagonda ben tuttuğum bireylerden. Bir gün evvel, bir gün sonra tutacaksan, ben kaçtığım o yollardan uçacaksan. Ah yoksan bu şehirde. Sen her zaman dildesen, gerde gerdesen sen. Gören hansı eldesen, hansı şehirdesen. Ahı yoksan bu şehirde. Ben bilsem ki ben gittim bir kafeye. Bir gün evvel bir gün sonra gitmişsen ya geleceksen. Ben geçtim o yollardan geçeceksen. Ah yoksan bu şehirde. Kaç bilsem ki bir katarda, bir vagonda ben tuttuğum direklerden. Bir gün evvel bir gün sonra tutacaksan. Ben kaçtığım o yollardan uçacaksan. Ah yoksan bu şehirde. Bu mahnı bizim de tahmini senin ilk musiqiyə başladığın illərdə olan bir mahnı. Eynən, eynən. Yeni başlayırdım. O vaxtı şey mahnı. Şeydir, gətir mən yazım. Qəşəng mahnı idi. Bunu çıxaracağam amma sən nə janrına? Punk. Sovetə verə bilərsiniz bir istə oldu. Ver oradan revan. Belə al belə tık tık belə. Amma təkcə orada tərəmirdi onda. Hop. Nasıl yani doktorun bir də alnını tər. 3 dənə Cem Yılmazlı çıxdı burdan yani. İndi oxusam R-dən oxuyar. Bizim indi çox qapalı. Sağ minordan oxu. Studiyadan daha qapalı. Sağ minordan oxu da sol yox. Zarafatdan sonra onu saxlayım. Mən piyanodan çox belə anlayan bir ki var da, hə. Mən bir tanışım demişdi mən piano öyrənirəm. İkinci oktavadayam. Var elə bir şey? Yoxdur. Nə deyirsiniz? Oktavalar bütün oktavlar eyni deyil zaten. İkinci oktavadayam dedi. Mən piyanoda anlaşım çox deyil. Mən belə bilirəm yəni oktavalar. Piyanoya gedirəm deyib Allah bilir yəni. Gedir o şey arqo olaraq deyib ki piyanoya gedirəm. Müəllim belə öyrədir yəni bax. Bu gün sizə piyanonun ən solundan başlayıb 7 dərsdə ən sağına tərəf. Yəqin deməsi ikinci dərəcə sadə şeylər. Yox, ya da soxub ki getmişəm. Kenan sigaret ver de bana Kenan. Kenan oha bizi kozlamamak var. Adam naşnik takıp orada. Bizi kozlamadığımı bu kadar yakışık gösterebilmezdim. Ben bro videoya bakıyorum ben videonuzdan. Biz de burada video çekirik. Artık bu lazım değil tamam. Mazeret. Mazeretim yeni var. Yeni kendinize buna bakar. Mazeretim var. Asabiyim ben. Boş laf bunlar hepsi bahane. Kalbim ne kötü ne şahane. Böyle. Demeli böyle. Ay tenli kadın okumayacağım. Ben sen sonra herhalde okuyarım. Bro hakikaten okuyarım ben daha sonra senin için. Ses yazma ilip tarlan atarım sana gönderir. Lazım gelse Ufuk Bey demir getirir. Bura. Lazım gelse gelmesin lazım. Ufuk Bey demirim de çok bir şey var değil mi? Şeyde kulisinde ya. Çok böyle detaya girmiyor. Abi kuliste telefonun da arkasında şey var. Soru işareti var babalanın logosu. Kızın biri aldı böyle şaşırmış saçını böyle diye. Abi bu şey pinç değil mi? Dedim o babala TV'nin logosu. Adam karanlık. Pinç adamı söyle be orada. Pinç değil mi ya o kızı gösterir böyle telefonu. Zoom hele de burada değil bu arada. İşli... Biraz yakınlaştır zoom olsun. Bayağı böyle diyeyim ama mahnı sözlerimi bilirim. Nasıl mı? Hop hop. İndi aranjıma, indi üstadı oradadır da ya. Sesime soruşuram. Okumağa. Dostlar bilmeyenler için diyelim. Okey. Bilmeyenler için deyirəm. O bak Şahin için eliyirdi ya o da bizim için eliyirdi. Elçin Elşad onsuz da bilmiyorum artık bu mahnı eşiden bilmesin ama Elçin Elşad. Eşiden bilmesin. Ya bu mahnı eşiden. Bilmeyen kalsın. Ya eşiden her adam bence bilir ki mahnının mix masteringi Elçin Elşad'a məxsusdur. Elçin bir dana gelebilirsin mi de bura bir dana görün de. Hadi stol çek bura. Sana bir dana ona bak. Tipimde olan telefon yerde aktarmaqdır. Bu hansı evimde o? He bir de şey meselesi var. Düşünün de yani necə bir starıqsa back vokalımızı Elçin Elşad eləyir. Küllür şey. Riyazı da meylemişim de, bile götürürüm. Düzdü. Onun için indirmeyelim yani. Kızın gözleri Sergen'de açılmırdı böyle. Şey, kaskı kimi bakmıyor. Rengiliydi bir de gözü. Sanki bizimki şeydi. Yok olursunuz. Sonra böyle. Özü öyle bakır. Biz çıkabiliriz, yatabiliriz. Sonra da uyuşturucu mu kullanıyor falan.
Dedi yo satıyorum. Cem Adrian'ın söhbətini oxşadı. Cem Adrian çok genç bir şeklini paylaşmış Twitter'da. Gözlerinin altı böyle çok böyle çökmüş. Genç çok böyle şeymiş. Adam garibə bir çökmüş bir videoymuş. Adamın biri retweetli ve yazıp ki Cem abi bir torbacılara benzemişsin. Cem Adrian da onu götürüp paylaşıp yazmıştı ki o zamanlar torbacıydım. Torbası alverine meşguluymuş değil mi? Kirleş yani. Torbacının açmağı alın. Neyse her şey yok. Yaxşıydı. Çok sağ olun söz söhbətin yeni bırakılışına baktınız. Riga'da yaşayanlara evveller Riga'da yaşayanlara Bariga deyirlər. Ön şekilçi de bak. Götürür atladı sen. Verey. El attım özümle. Götürdüm. Bir şey sana götürdürmeyeceğim. Geçen sefer sumkamın arkasından bir şey götürmüşüm reskide. Türkiye'nin aldığım mizrap kloktan düşübmüş bloka. Bloka o kadar girip çıkan yoktu ki. Səhərsi gün düşəndə belə dedim, aa mizrap düşüb bura gözlə. Bir baxdım lan klokda dözdü belə. Addım ala bu yuxum mənim imiş. Bir gün durubdu o mizrap orada heç kim deyməyib. Açaq mizrabın nə olduğunu bəzilər bizə. Gitar çalmadı bundan. Fena. Həqiqətən baxın bu elə belə bir şey deyil ha. Bununla videoya komment yazanlardan birinə bunu hədiyyə veririk. Ya okey, razıyam. Çox komment gəlmədi. Tanışa gedir. Bunun bu qədər balaca bir şey olmağına baxmayın, bu var ha, böyük bir mədəniyyəti doğub həqiqətən. Çünki mizrap sadəcə doğanlı gitar... soyəndə musiqi. Sadəcə gitarda yox. Bir çox simli alətin mizrabı var və hamısının var. Hə, amma baxın bir dəfə fikirləşin, indi mizrab olmayan bir gitar təsəvvür eləyin. Bir çətin olacaq təbii ki. Ya deyəndə bir dənə. Ver. Hə, çox. İndi indi görsərdi ya. Təsəvvür eləyin bir dənə belə gitarı. Anlayırsınız yəni? Yusif mizrab işlətməyib deyə dolma barmaqları ilə nə qədər sim qırıb ondan. Həqiqətən gitarı ilk dəfə öyrənəndə parmaqlarım çox iridir deyə öyrənə bilməyəcəyimi düşünürdüm. Əhli qələmlər, qar sürüb canıma qəmlər Qar sürüb dərdi və həmlər, ürəyim indi vərəmlər Salıblar aləmə pərqaş bunlar Lalıla ekəş düşə başlarına Özləri boyda bir daş Evvələy sümünə yandır Bu necə dövrü zamandır Kişi mahufandır Məni yandırmaman Ey vələk zülmünə yandır Bu necə dövr zamandır Kişi ah o fəandır Məni yandır, məni yandır Barababa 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 Neşə əhli qələmlər, darısıb canıma qəmlər Qarısıb dərdi və həmdər, ürəyim indi vərəmlər Sən amma hələ qanma, inanmırsan inanma Fərəhlən əməlindən, utanmırsan utanma Ey fələk zülmünə yandır, bu necə dövr zamandır Kişi mahufandır, məni yandır Ey bələk sümünə yandır, bu necə dövr zamandır Kişi mahub andır, məni yandır, məni yandır Fələk zülmünə yandır, bu necə dövr zamandır ki işim ahu fəğandır, məni yandırma aman Ey fələk zülmünə yandır, bu necə dövr zamandır ki işim ahu fəğandır Ey fələk zülmünə yandır, bu necə dövr zamandır Kişi
ahu belandı, məni yandırm aman. Ey bələk zülmünə yandı, bu necə dör zamandı kişim. Ahu belandı, məni yandı. Ey bələk zülmünə yandı, bu necə dör zamandı kişim. Ahu belandı, məni yandırm aman. Ey zülmünə yandı, bu necə dör zamandı kişim. Ahu belandı, məni yandı, məni yandı. Eynən. Buradan salamlar. Mikopenin dostlar, bu arada eynən. Sözlərin Nəriman Nərimanovundur. Musiqisi Nəriman Nərimanovundur. Baxın, Nəriman Nərimanov, yəni keçmiş Nəriman Nərimanov deyil təbii ki. Bizim dostumuzun adı Nərimandır. Yığın bir də dedi. Soyadı Nərimanovdur. Biz bu mahnını heç vaxt Nərimanla canlı ifa eləmə fürsət tapa bilmədik. 12-də orada. Birin yarısı hətta. Olsun, yatmazsınız. Bayağı danışmırdı ha belə şeyləri. Zrasti, alo. Nə istəyirsiniz? Nə istəyirsiniz? Bu dəfə Jozef qonağımızdır. Dedi ki, mahnının tarixində... Mən də altdan qonaq kimi əlavə edeyim. Nədə bu qədər gəldim. Yazacam da. Mikopeyi yazacam promo. Bir də o, ne, Sərhad idi? Vokalist. Yox, Akşin. Akşin də burdan şeylə, əd elə video, evet. Fərhad mı? Nə bilim, hala, hə. Şeydən. Ebənd, ebənd. Qrup aslında, ebənd. Ola, bir də dənə onu dedi. Hələ deyirin. Neyin? Dedim mahnının musiqisi. Dostlar, mahnının sözləri Mirzə Əlikbər Sabirə, musiqisi Nəriman Nərimanova aiddir. Utanıram, indi utanıram. Amma o bildiyimiz heykəli olan yox. Amma səni də heykəli verirlər, amma beton yetir. Amma doğrudan dostlar, baxın indi Nərimanın indi onun neçə nəfər eşitdiyinə xəbəri yoxdur. Həqiqətən utanar. İndi utanıram sözünü zarafat üçün deyir. Utanmırsan. Mas bu dəqiqə otaqda bu dəqiqə məsəl 12 nəfər səni dinləyir. Yox. Ay yox. Hadi anlat, hadi. Yox, yox, elə şey. Başdur, nə? Başqa adamlar da bax, resim belə şeyini qüşləyə bilmərəm. Qüşləyəcəyik yoxsa, işində ol. Həsiləsiz. Qüşləyəcəyik, bipləmək, silmək deyilir. Tamamdasan sən, hə? Düzgün baxdın, xətti bağlanırsın. Tamam, yox, tamam. İki nəfər yolda insin. Sən hindüşə şeyində deyilsin, ona qol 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 səs gəlir elə bir. Qoş getsin, ayrı otaq abi. Gözə Elifayı qızdı, yapma. İki nəfər yolluyun. Elifayı qızdı. Abi bez otel. Bunu. Ha Nəriman buyur. Ne diyelim? Aa sen şimdi ol ya Nəriman. Ha meşgulsan diyorsun. Dün benim şu an oldu ya. Sen bizim ne oldu? Sen dalınca mas, sen de sözüm. Ne arkabıdan dalınca da aşağıda. Ne var onu dedim yani. Ne kadar sitozin o kadar köfte. Lan. Buyur. Tarlasan blokatan. Bəs də mən az yox. Bizdə blok yoxdur, promo heyət var. Blokatan versən ona görə. Sen bu zarafat sen yapıyor da blok atabilirler, orada çok bina evi var. Gülmedim Yusuf. Şey buna. Nerman, sen birazdan bir tane Japon gelin nömer atacak, onunla da açacaksın. Tokyo'da da özde. Ne bu vakti diyen de, şu anda Tinder nömerine şeyini kalıp ümidine. Japonya'da kerhane var. Ne var? Kerhane. Nece izahliye la kerhane, ne? Karhana. Karhana. Taş şarkası yok da yani. 8 Mart verilişi diyoruz da bu Nerman. Red light. Adamı... Gey kerhanesi var mı? Ne gözlü sözde? Var. Yaponya'da məhbətlər var ya belə şey. Gözlüyüm də. Formasında. Görmüsəniz? Görməm sənə. Buyurun bura şəkilini. Bayağı məhbətlər. Onu açarsan bura. Baxın, baxın. Dostlar. Bunu çeyliyin. Burada gördüyünüz. Uşaq gözlüyü de burada. Bu yekin zəhəliyorsan mən tərla. İkisini de mənlə danışmamıza. Yığırsan zamanla danışsa. Özüm pis hissedirəm ya. Şeydi, biz yine bina acak tünele giririk. Tamam, maç. Yo, niye yalan danışıyorsan? Japonya'da tünel yok. Öyle değil, ben çok... Her şey yer üstünde. Tecrübeli bir arkadaş tünel olarak sayır onu. Hadi, görüşürüz. Yes, Malik. Tarlanın verilişinde. Yo, hala indi başlamış. Hala soyunuruz. Sen gözdür, yemez. Krem zaten her şey hazırdı. Şeydi, Tarlan stüdyosunda. Konum atabilirim sana. Stüdyoya yakındı zaten Tarlan'ın yeri, mekanı. Dostlar bir tane çıkabilirsiniz şöyle zemin olsun. Ha tamam. Atayım sana konum. Atmayacağım. Hele. Demeli böyle, ben neyi unutmuşum bu veriliş?
Əvvəlcədən seçirik normalda elə şeylər. Verilişin kapanışın. Verilişin kapanışın elə Yusif nə eləyək? Deyirəm. Yenə mahnı oxuyacaq. Yox da, yəni sağollaşmaq olaraq. 8 martınız mübarək. Arxadan yolka gəlir. Dostlar, bir dənə söz deyim. Mən 8 mart falan takmıram. Necə? Əvvəlcədən deyim, mübarək üçün gəlinməsizsə, xahiş edirəm. 8 martda başqa qonaq çağırın. Təbrik edəsin. Mən üçün heç bir gün, yəni bütün günlər çox dəyərlidir insanlar. Yəni kişi qadın heç ayırmadan deyirəm bunu. Çünki heç vaxt, məsələn 23 fevral da belə bir şey vardı. Kişilər günü falan da heç o takmam. Yəni belə şeyləri. Dəyərli insan üçün hər gün... Sən üstündə dölü oxşayan şeylər var hər yerində. Baxın, dəyərli insan üçün hər gün onun öz günüdür. Ona görə də... Bizim günümüz yoxdur. Tamam, indi ama 8 mart üçün çağırılmışam deyə tamam. Deyirəm ki... Yox, sən normalda da dəvət edəcəydin sənə təşkilə. Kəsən böyle işte. Ya. Yəni 8 mart adı ilə gəldiyim üçün təbrik edirəm sadəcə. Yəni təbrik istəyirsə bu. Bu qadın düşmənliyidir. Bu bloqerdir, bu da qonaqdır. Bu feministlər burada olacaq, səni daşlamasınlar. Mən əksinə çox feminist bir şey dedim. Səhv bir şey dedim. Okey. Linçliyim. Yəni, verilişi şeyləm, verilişin sonunu gətirməyi, çəkməyi, bir də girişməməyi üçün və Ervin də artıq yorulduğu üçün Yusuflə bağlayaq verilişi. Bir, iki, bayramınız mübarək. Kanala abunə olmağı, like atmağı, sonra nə vardı? Yorum yazmağı, Yusufə abunə olmağı. Unudun. Özünüzə yaxşı baxın. Gecəniz xeyirə. Söz söhbət bitti. Tam bitmedi, bu bölüm bitti. Nasıl ne kadar üzüklerim var bu ayağı? Ya bunlar bir şeyler mi? Sen verebilirsin. Şeymiş. Verebilirim. Çok sağ ol. Ama sen parmağı olmaz bunlar. Olmaz zaten, çok sağ ol. Hadi bakalım.